Bugün Hocalı soygırımının 29. yıl dönümüdür. Hocalı soygırımı Ermenistan tarafından Azerbaycan ahalisine karşı türedilmiş kanlı cinayettir, soygırımdır. Bu soygırım neticesinde 613 mülki şahs hususi gaddarlıkla katle getirilmiştir. Onlardan 106'sı kadın, 63'ü uşağıydı. Hocalı soygırımını törədənlər hərbi cinayetkarlardır. Onların birçoxu 2. Qarabağ müharibəsində Azərbaycan ordusu tərəfindən məhv edilmişdir. Hocalı soygırımı Ermənistan faşizminin təzahürüydü. Ermənistan faşizmi o vaxt baş qaldırırdı. Və 92-ci ildən son hadisələrə qədər erməni faşizmi Azərbaycan xalqına böyük zərbə vurmuşdur. Hərbi təhribatlar, terror aktları, dinç əhaliyə qarşı qəddarlıq, şəhərlərimizin, kəndlərimizin atəşə tutulması, eyni zamanda 2-ci Qarabağ müharibəsi dövründə ballistik raketlərlə dinç şəhərlərin bombalanması, bütün bunlar erməni faşizminin təzahürləridir. Hocalı soyqırımı dünya ictimaiyyəti tərəfindən tanınır. Ondan çox ölkə bu hadisəni rəsmən soyqırım kimi qəbul etmişdir, təsdiq etmişdir. Və bu proses davam etdirilir. Azərbaycan dövləti, eyni zamanda bizim ölkəmizin ictimai təşkilatları bu sahədə böyük fəallıq göstərirlər və bugün dünyada Hocalı soyqırımı haqqında kifayət qədər dolğun məlumat vardır. Ermənistan dövlətinin hərbi cinayətləri sənədləşdirilib, video, foto, materiallar kifayət qədər geniş auditoriyaya təqdim edilibdir. Və indi bütün dünya görür və bilir ki, Azərbaycan xalqı 20-ci əsrin sonunda soyqırıma məruz qalmışdır. Hocalı soyqırımının törədilməsi ilə Ermənistan əslində Azərbaycan xalqının iradəsini qırmaq istəyirdi. Və təsadüfi deyil ki, Ermənistan rəhbərləri, hərbi cinayətkarlar, xarici jurnalistlərə müsahibə verərkən, bu suala cavab verərkən qürur hissi ilə qeyd edirdilər ki, bəli, Ermənistan bu hərbi cinayəti dinç əhaliyə qarşı törədib, ona görə ki, Azərbaycan xalqı görsün ki, Ermənistan rəhbərliyi dinç əhaliyə də əl qaldıra bilər. Biz isə Hocalı qurbanlarının intiqamını döyüş meydanında aldıq. 44 gün davam edən 2-ci Qarabağ müharibəsində Ermənistan ordusunu darmadağın edərək, öz tarixi torpaqlarımızı işğalçılardan azad edərək, o cümlədən Hocalı qurbanlarının qanını da aldıq. Və bugün Azərbaycan güclü dövlət kimi heç vaxt imkan verməz ki, bir daha erməni faşizmi baş qaldırsın, halbuki belə meyllər görünməkdədir. Və bugün Azərbaycan bölgədə öz fəaliyyəti ilə bölgənin gələcək inkişafına töhfə verir, bölgədə sabitliyin tam bərqərar olması üçün əməli praktiki addımlar atır. Bu günlərdə Azərbaycanda bir çox tədbirlər keçirilir və bu tədbirləri işıqlandırmaq üçün xaricdən böyük qrup xarici jurnalist gəlmişdir. Mən onlara təşəkkürümü bildirirəm ki, bu hadisələri, bu soyqırımı işıqlandırmaq üçün onlar bugün Azərbaycandadırlar. Eyni zamanda bilirəm ki, onların bəziləri azad edilmiş torpaqlara getmişlər, o dağıntıları öz gözləri ilə görmüşlər və bundan sonra da gedəcəklər. Bir də buna görə dərin təşəkkürümü bildirirəm. Və mənə məlumat verildi ki, xarici jurnalistlər mənimlə görüşmək istəyirlər, müsahibə almaq istəyirlər. Onların sayının çox olması nəzərə alaraq belə qərara gəldim ki, bu formada biz görüşək
Tabii ki pandemiye bizim işimize de tabii olarak tesir gösterir ama hesap ederim ki bu canlı bağlantı imkan verecek ki jurnalistleri maraqlandıran suallara mən cevap vereyim. Buyurun. Möhtərəm cənab prezident, icazənizlə mətbuat konfransımıza başlayırıq. Yerli və xarici medianın iştirakı ilə birinci söz verilir Azərbaycan televiziya və radio verişləri Qapalı Səhmdar Cəmiyyətinin nümayəndəsinə. Buyurun. Təşəkkür edirəm. Rüfət Həmzəyev, Azərbaycan televiziyası. İlk növbədə bu imkanı yaratdığınıza görə təşəkkür edirəm və siz artıq qeyd etdiniz ki, Xocalı soyqırımının törədilməsindən ötən 29 il ərzində bir çox ölkələrin parlamentləri eyni zamanda beynəlxalq təşkilatlar tərəfindən bu qətliama soyqırımı kimi qiymət verilib. Bəs hazırda beynəlxalq ictimaiyyət tərəfindən Xocalı soyqırımına münasibəti necə qiymətləndirirsiniz? Onların mövqeyi necə qiymətləndirmək olar? Təşəkkür edirəm. Bilirsiniz, bir çox beynəlxalq təşkilatlar Azərbaycan təşəbbüsü ilə bu qanlı hadisəyə öz münasibətini bildirmişlər və bu istiqamətdə işlər davam etdiriləcək. Əlbəttə, soyqırım törədiləndə Azərbaycan demək olar ki, informasiya blokadasındaydı. O vaxt müasir deməli, imkanlar da yox idi. Ona görə bir çoxları üçün bu məsələ o qədər də aydın deyildi. Xüsusilə nəzərə alsaq ki, o illərdə Azərbaycanın beynəlxalq aləmdə o qədər də böyük imkanları da yox idi. Və bunun müqabilində erməni lobbisi fəal çalışırdı və müharibə ilə bağlı, baş vermiş hadisələrlə bağlı yalan təhrif edilmiş məlumatları ötürürdü. Beynəlxalq ictimaiyyətdə müəyyən yanlış fikirlər formalaşmışdır və bu fikirləri aradan qaldırmaq, bu fikirləri təqzib etmək üçün biz əlbəttə ki, böyük səylər göstərməliydik və son illər ərzində ardıcıl sürətdə bu fəaliyyəti göstərmişik. Dövlət olaraq, qeyd etdiyim kimi, ictimai təşkilatlar olaraq, ictimai təşkilatlar arasında əlbəttə ki, xüsusilə Heydər Əliyev fondunun fəaliyyətini qeyd etmək istəyirəm, Xocalı Ədalət şuarı altında bir çox ölkələrdə müxtəlif tədbirlər keçirilib və bugün Xocalı faciəsi haqqında dünya ölkələrində kifayət qədər dolğun məlumat var. Və bizim əsas məqsədimiz ondan ibarətdir ki, bu qanlı cinayət heç vaxt unudulmasın. Nə Azərbaycanda, nə də dünyada ki, heç vaxt bu təkrarlanmasın. Və heç vaxt Azərbaycan 90-cı illərin əvvəlində olan o aciz duruma düşməsin. Hər zaman Azərbaycan özünü, öz vətəndaşlarını qoruya bilsin. Və bugün Xocalı soyqırımı ilə bağlı hesab edirəm ki, dünyada artıq geniş məlumat var. Halbuki burada da Ermənistan tərəfi müxtəlif yollarla yalan informasiyaları ortalığa atmaqla bu qanlı cinayəti də Azərbaycan dövlətinin üzərinə atmaq istəyirdi. Sanki Azərbaycan özü Xocalı soyqırımı törətmişdir. Yəni, bu addımların təkrarını biz 2-ci Qarabağ müharibəsində də gördük. Gəncəni, Tərtəri, Ağdamı, digər şəhərləri bombalayanda Ermənistan rəhbərliyi deyirdi ki, bunu Azərbaycan özü törədib. Halbuki ballistik raketlərlə atılan atəş PEK tərəfindən izlənilir və böyük dövlətlər və ilk növbədə Minsk qrupuna həmsərlik edən dövlətlər bütün bu mənzərəni izləyirlər və ballistik raketlər Ermənistan ərazisindən buraxılmışdır. Gəncə şəhərinə, Tərtər, Bərdə, digər şəhərlərə. Yəni, növbəti erməni yalanı cəhdi göstərildi, amma keçmədi. Çünki artıq vəziyyət tam başqadır və bizim məlumatı ötürmək üçün imkanlarımız var. Buna görə mən tam əminəm ki, illər keçdikcə Xocalı soyqırımı haqqında bütün dünya biləcək. Bizim vəzifəmiz bundan ibarətdir. Biz bundan sonra da çalışacağıq ki, dünya ölkələri bu soyqırımı rəsmən soyqırımı kimi tanısınlar. Bu istiqamətdə işlər ardıcıl sürətdə bundan sonra da aparılacaqdır. Növbəti sualımıza keçiririk. TRT Haber, Türkiyə.
Cenab-ı Prezident, saygılarımla öncelikle Hocalı'da hayatını kaybedenleri rahmetle anıyoruz ve sizi de Karabağ Zaferi dolayısıyla bir kez daha tebrik ediyoruz. Karabağ Zaferi'nin hemen ardından Ermenistan'da devam eden bir iç siyasi karışıklıklar göz görülüyor. Siz bu meseleye nasıl bakıyorsunuz, Ermenistan'da yaşananlara ilişkin? Orada yaşananlar, sizin ve Cumhurbaşkanı Erdoğan'ın bir işbirliği formatı önerisi vardı. Buna bir menfi tesiri olur mu? Ve diğer taraftan Azerbaycan'ın orada herhangi bir yönetim değişikliğine karşı bölgede askeri tedbirlerini arttırması söz konusu mu? Teşekkür ederim. Ermənistanda baş verən hadisələr Ermənistanın daxili işidir. Mən dünən şəhid ailələri ilə görüşdə, o cümlədən Ermənistandakı vəziyyətə də öz çıxışımda toxundum. Ancaq onu bildirmək istəyirəm ki, o çıxış hadisələrdən əvvəl edilmişdir. Yəni mənim şəhid ailələri ilə görüşüm hardasa saat 10:30-da baş tutmuşdur və Ermənistandakı hadisələrdən xəbəri ondan sonra mən tutdum. Ona görə istəyirəm ki, hər kəs bilsin ki, mənim şərhlərim bu hadisələrdən əvvəl edilmişdir. Ancaq hadisələr onu göstərdi ki, mən tam haqlıydım. Çünki bugün Ermənistan elə bir ağır durumdadır ki, orada gedən proseslər ölkənin dövlətçilik əsaslarını böyük dərəcədə sarsıdır. Və bunun günahkarları Ermənistanın əvvəlki və indiki rəhbərləridir. Çünki 20 il ərzində Kaçeryan Sarkisyan xuntası Ermənistanı faktiki olaraq uçuruma aparırdı və böhranlı vəziyyətə gətirib çıxardı. Ölkə demək olar ki, bütövlükdə müstəqillik əlamətlərini itirmişdir. Daha çox müstəmləkəyə bənziyirdi. Və bunun əsas səbəbi işğalçılıq siyasətdir. Çünki nə qədər çox onlar torpaqlarımızı işğal altında saxlamaq istəyirlərsə, o qədər də onlar asılı vəziyyətə düşürürlər. Və Ermənistanı biz ardıcıl olaraq bütün beynəlxalq, regional layihələrdən təcrid etmişdik. Ermənistanı iqtisadi cəhətdən sarsıtmaq, çöktürmək, təcrid etmək bizim siyasətimiz idi və mən bunu heç vaxt gizlətmirdim. Və açıq dəfələrlə deyirdim ki, biz bu siyasəti o vaxta qədər aparacaq ki, torpaqlarımız işğal altındadır. Ermənistan öz silahlı qüvvələrini bizim torpaqlarımızdan çıxartsın, ondan sonra bölgədə iş birliyi də ola bilər, əməkdaşlıq da ola bilər və bizim siyasətimizdə dəyişiklik ola bilər. Əfsuslar olsun ki, nə əvvəlki xunta rejimi, nə də ki, 18-ci ildə hakimiyyətə gəlmiş hökumət bizim bu çağırışlara qulaq asmadı. Yəni, əgər vaxtında qulaq assaydılar, bugün belə rəzil duruma düşməzdilər. Ermənistanda indi tamamilə böhranlı vəziyyət hökum sürür. Mən onların daxili vəziyyət ilə bağlı hər hansı bir şərh vermək istəməzdim. Prinsip etibarilə biz heç vaxt başqa ölkələrin daxili işlərinə qarışmırıq. Xüsusilə indiki bir həssas məqamda. Ancaq müharibənin nəticələri dəyişməz olaraq qalır və qalacaq. Və noyabrın 10-da imzalanmış bəyanat icra edilir və tam icra edilməlidir. O bəyanatın müddəalarının böyük hissəsi artıq icra edilibdir. Ancaq elə məsələlər var ki, onlar indi müzakirə mövzusudur. Və ümid edirəm ki, Ermənistanda yaranmış vəziyyətə baxmayaraq, noyabrın 10-da imzalanmış bəyanat icra ediləcəkdir. Əks təqdirdə Ermənistan daha da ağır duruma düşəcək. Yəni, Ermənistan qarşısında seçim o qədər də böyük deyil. Onlar yeni reallıqlarla barışmalıdırlar, hesablaşmalıdırlar. Biz yeni reallıqlar yaratmışıq. 30 il ərzində bu məsələ ilə məşğul olan beynəlxalq qurumlar, eyni zamanda ayrı-ayrı ölkələr bizə açıq yaxud da ki, qeyri-rəsmi mesajlar göndərirlər ki, reallıq var,
Azərbaycan müharibədə məğlub edilmiş tərəfdir. Siz reallıqla barışın və çalışın ki, bu reallıqdan maksimum özünüz üçün məqbul variant seçin. Yəni, pis variantla daha pis variant arasında. Biz sizə bildiyiniz kimi belə çağırışları hər zaman rədd edirdik və öz mövqeyimizdən bir addım belə geri atmırdıq və bunu mən açıq bəyan edirdim. İndi isə mən deyirəm ki, yeni reallıq yaranıb və bu reallığı biz yaratdıq və bu reallıqla Ermənistan və eyni zamanda bütün başqa ölkələr barışmalıdırlar, hesablaşmalıdırlar. Və Ermənistan arasında indi bir neçə seçim var və onların arasında Ermənistan üçün ən məqbul seçim 10 noyabr bəyanatının müddəalarını icra etməkdir. Əks təqdirdə onlar üçün daha da böyük problemlər yarana bilər. İnformasyon Agentstva TASS, Rusiya Federasiya. Юлия Шерифуллина, ТАСС. Добрый день, господин президент. Hər vaxtınız xeyir, cənab prezident. İcazə versəniz, sizə iki sualım var. Birinci sual logistika aiddir. Bu yaxınlarda Füzulidə aeroport tikintisinin başlanması barədə xəbər verilib. Siz belə işlərin aparılmasını, onlara heç nəyə mane olmamasını, obyektin hansı müddətdə istifadəyə verilə biləcəyini və bu aeroportun beynəlxalq hava limanı olub-olmayacağını təsdiqləyə bilərsinizmi? İkinci sualım koronavirusa qarşı vaksinlərlə bağlıdır. Biz ümid edə bilərikmi, Rusiya vaksinləri Azərbaycanda qeydiyyata alınacaq? İcazə versəniz, şəxsi xarakterli bir sualım da var. Siz özünüz peyvəndlənəcəksinizmi və hansı preparata üstünlük verəcəksiniz? Sağ olun. Sağ olun. Füzulidə tikilən aeroport məsələsinə gəldikdə bu işlər artıq başlanıb. Biz ərazinin minalardan təmizlənməsi ilə bağlı məsələlərin həllinə operativ sürətdə başlamışıq. Ona görə ki, ilk növbədə orada ərazini təmizləmək lazım idi. Bu proses yekunlaşmağa yaxındır və aeroport hər halda onun uçuş enməz olaqları və aeroportun fəaliyyətini təmin edəcək navigasiya sistemləri operativ müddətlərdə istifadəyə veriləcək. Aeroport beynəlxalq havalimanı olacaq, uçuş enməz olaqları, ən ağır təyyarələr və yük təyyarələri də daxil olmaqla bütün növ təyyarələri qəbul edə biləcək. Əlbəttə, aeroportun tikintisinin nə vaxt başa çatacağını qabaqçadan demək çətindir, çünki ərazilərin minalardan təmizlənməsi, bu əraziyə giriş gələşin mümkünlüyü ilə bağlı məsələlər çətinlik doğurur. Lakin biz ümid edirik ki, aeroport bu il istifadəyə veriləcək. İstəyirik ki, bu payızın əvvəlində olsun. Əgər bütün işlər plan üzrə getsə, aeroport payızın əvvəlində istifadəyə veriləcək. Bu, bizə həmin havalimanından, həm xaricdən alacağımız yüklər nəzərə alınmaqla ərazilərin bərpası üçün, həm də qonşu dövlətlərin vətəndaşlarının Şuşa şəhərinə rahat gedib gəlmələri üçün istifadə etməyimizə imkan verəcək. Ona görə ki, aeroportla eyni vaxtda Şuşa şəhərinə iki avtomobil yolu dikilir. Həmin yollardan birində mən Qələbə yolu adı vermişəm. Azərbaycanın xüsusi təyinatlı qoşunları məhz həmin yolla meşələrdən və vadilərdən keçərək Şuşa şəhərinə gediblər. Nisbətən aran ərazidən. Keçən digər yol da aeroportdan birbaşa gediş gəlişi təmin edəcək. Buna görə əminəm ki, xaricdə yaşayan azərbaycanlılar, həmçinin digər ölkələrin vətəndaşları belə bir imkana malik olacaqlar. Deməliyəm ki, bizim aeroportlar inşa etmək planlarımız yalnız Füzuli şəhəri ilə məhdudlaşmır.
Biz ərazinin abadlaşdırılması proqramlarını, Zəncilanın çox mühüm logistika mərkəzinə çevriləcəyini nəzərə almaqla, Laçında və Zəncilanda da aeroportlar tikməyi planlaşdırırıq. Bildiyiniz kimi, ötən il 10 noyabr tarixli bəyanatın bir bəndi Ermənistan ərazisində Azərbaycanı onun Naxçıvan Muxtar Respublikası ilə birləşdirən, həmçinin Azərbaycanı Türkiyə ilə və eyni zamanda Rusiyanı Türkiyə ilə birləşdirən dəhliz açılması barədə idi. Buna görə də bizim böyük planlarımız var və biz onları reallaşdıracaq. Bu il ərazilərin bərpası üzrə kifayət qədər geniş xüsusi investisiya proqramı təsdiq edilib. Biz bağlanmış müqavilələr əsasında ilk ödənişləri həyata keçirməyə başlayırıq. Vaksin məsələsinə gəldikdə deməliyəm ki, pandemiyanın lap əvvəlindən biz vəziyyəti nəzarətdə saxlayırıq. Karantin rejiminin sərtləşdirilməsi və yumşaldılması üzrə görülmüş tədbirlər kifayət qədər səmərəli olub. Bizdə yoluxmanın səviyyəsi kifayət qədər aşağıdır. Koronavirusa yoluxmuş insanların sayı hazırda 200 mindən bir qədər çoxdur. Bugünkü vəziyyətə görə aktiv xəstələrin sayı 2000-dən bir qədər artıqdır. Bizim xəstəxanalarda boş yerlər çoxdur. Ona görə ki, əvvəla pandemiyanın ilk aylarında biz ondan çox modul tipli yeni xəstəxana yaratmışıq. Həmçinin son iki ayda yoluxanların və sağalanların sayı arasında sağalanların xeyrinə müsbət dinamika müşahidə olunur. Biz həm də Cənubi Qafqazda peyvəndləməyə başlamış birinci ölkəyik. Biz peyvəndləməyə yanvarın 18-də başlamışıq. Yəni, Avropada peyvəndləmə başlanandan cəmi bir ay sonra. Biz Çində istehsal edilmiş CoronaVac peyvəndi ilə vaksinasiya aparırıq. Deməliyəm ki, biz həm də lap əvvəldən COVAX layihəsində qoşulmuşuq. Bu layihə üzrə biz AstraZeneca, Pfizer və Moderna peyvəndlərini də almalıyıq. Bundan əlavə biz Azərbaycana AstraZeneca vaksininin göndərilməsi barədə lap ilk günlərdən Rusiya tərəfi ilə müvafiq sənədlər imzalamışıq. Ona görə ki, Rusiya şirkətləri post-sovet məkanında bu vaksinin, həmçinin Sputnik vaksininin distribütörləridir. Lakin hələlik bu vaksinlər bizə daxil olmayıb. Bizdə olan məlumata görə, Sputnik vaksini hələlik Rusiyanın daxili ehtiyaclarını təmin edir və xarici ölkələrə bu vaksin çox məhdud miqdarda göndərilib. CoronaVac peyvəndinə gəldikdə isə bu vaksinin 4 milyon dozasının alınması barədə kontrakt bağlanıb. Mənə hər gün məruzə edirlər ki, bəzən gündə 15-20 min nəfər vaksinlənir. Yəni, bu istiqamətdə bütün imkanlardan istifadə edəcəyik. Bunun üçün müvafiq maliyyə vəsaitləri ayrılıb. Sadəcə vaksinlərin istehsalçılarından gəlməsini gözləyəcəyik. Bununla əlaqədar onu da qeyd etmək istərdim ki, bizim beynəlxalq səviyyədə, o cümlədən qoşulma məhərəkatının sədri kimi təşəbbüsümüzlə BMT Baş Assambleyasının COVID-19-a həsr edilmiş xüsusi sessiyası keçirilib. 150-dən çox ölkə bu təşəbbüsü dəstəklədi. Sessiya ötən ilin dekabr ayında keçirildi. Mənim orada səsləndirdiyim tezislərdən biri vaksinlərin dünya ölkələri arasında ədalətli bölgüsü idi ki, bu məsələdə proteksionizm, millətçilik olmasın. Lakin təəssüf ki, tamam başqa mənzərə gördük.
Görürük ki, hətta müttəfiqlər arasında da ciddi problemlər yaranır. Kimin neçə vaksindən istifadə etməsini və kimin kimə nəyi yarımçıq verməsini hesablamağa başlayırlar. Ona görə bu vəziyyət bir daha göstərir ki, həmrəylik barədə, bu bəlaya qarşı birgə mübarizə barədə, bütün bəyanatlara baxmayaraq, praktikada tamamilə əks vəziyyət görürük. Məsələn, bəzi ölkələr onlara lazım olandan 3-4 dəfə çox vaksin alıblar. Misal üçün Kanada. Mən bu barədə demişəm. Belə çıxır ki, kiməsə çatmayacaq. Amma bu onlara maraqlı deyil. Onlar sözdə bərabərdir. İnsan haqları, demokrasiya tərəfdarları kimi çıxış edir. Praktikada isə milyonlarla insanın, yoxsul ölkələrdə yaşayan və buna imkanı olmayan insanların hüquqlarını tapdalayırlar. Hətta bu insanların imkanları olsa belə, sadəcə onlar üçün əlçatan deyil. Sizə açıq deməliyəm, əgər biz bütün istehsalçılarla saziş bağlamasaydıq, bunu etmişik, bugün biz də vaksinsiz qalardıq. Biz AstraZeneca vaksinini çoxdan almalıydıq. Almamışıq. Artıq bir neçə aydır ki almamışıq. Sputnik vaksinini də almamışıq. COVAX təşəbbüsü üzrə Pfizer və Moderna peyvəntlərini almalıydıq. Almamışıq. Özü də bizə onları nə vaxt alacağımızı demirlər. Yaxşı ki, bizim Çinli tərəfdaşlarımız öz öhdəliklərini yerinə yetirirlər. Bizim bunu almaq üçün vəsaitimiz var. Vəsait olmayanlar nə etsinlər? Bu adamlar ölməlidir. Deməli, varlılar özlərini peyvəntləyəcək, bütün istehsalı özlərinə götürəcək. Necə deyərlər, elementar insan davranışı qaydalarına tam etinasızlıq göstərəcək, yoxsul ölkələr isə əziyyət çəkməli olacaqlar. Biz hansı bərabərlikdən danışırıq? Mən BMT Baş Assambleyasının xüsusi sessiyasında bu məsələni qaldırmışam və bugün qoşulma məhərəkatı çərçivəsində bu məsələ barədə fəal diskusiya aparırıq. Bir çox ölkələr mənim təşəbbüsümü dəstəkləyiblər. Hazırda əlavə məsləhətləşmələr aparılır və biz əməli işə keçməliyik. Şablon bəyanatlar səsləndirmək kifayətdir. Onların arxasında heç bir iş dayanmır. Bunlar artıq hamını bezdirib. Bu məsələ hər bir insana aiddir. Biz bu məsələdə həm milli mənada, həm də bugün üzvlərini sayına görə dünyada BMT-dən sonra ikinci beynəlxalq qurumda sədrlik edən ölkə kimi prinsipiallıq göstəririk. Следующий вопрос, телеканал Украина 24, Украина. Hər vaxtınız xeyir, cənab prezident. Mən Ukrayna 24 telekanalının jurnalistiyəm. İcazənizlə sual vermək istərdim. Ukrayna Azərbaycanda baş verən hadisələri həmişə izləyib və izləyir. Sizin təcrübəniz bizim üçün çox vacibdir. Ümidvaram ki, yaxın gələcəkdə biz də öz torpaqlarımızı qaytaracaq. Sualım da bir növ bu barədədir. Deyin, indi işğaldan azad olunmuş ərazilərin reinteqrasiyası dövründə Azərbaycan hansı çətinliklərlə üzləşir? Bilirəm ki, döyüş əməliyyatları başa çatandan dərhal sonra pozucu təxribat partizan fəaliyyəti cəhdləri olmuşdu. Bu məsələni necə həll etdiniz? Dinc vətəndaşların qayıtması məsələsini necə həll edirsiniz ki, onlar sülh şəraitində və təhlükəsiz yaşasınlar? Sağ olun. Siz tamamilə haqlısınız. Hərbi əməliyyatlar bitəndən sonra, noyabrın 20-sindən sonra Ermənistanda Şıraq əhalətindən Gömrük şəhəri tərəfindən 60 nəfərdən çox əskərlərdən ibarət olan bir dəstə, bilmirəm necə, Laçın dəhlizi vasitəsilə keçərək Azərbaycan ordusunun nəzarəti altında olan ərazilərə daxil olmuşdu. Bildiyiniz kimi, hərbi əməliyyatların noyabrın 10-da bitdiyindən sonra Rusiya Federasiyasının sülhməramlı missiyası sülhməramların nəzarəti altında olan zonası haqqında xəritə dərc etmişdi. Və saytda da bu var. Hərbi əməliyyatların sonundan sonra biz aşkar etdik ki, çox təmas xəttindən uzaq yerlərdə Ermənistana aid olan
hərbi birləşmələr mövcuddur. Biz birinci növbədə düşündük ki, bunlar müasirədən çıxa bilməyənlər və azmış insanlardır. Amma Sülh-Məhramlı Missiyası fəaliyyəti nəticəsində Azərbaycan tərəfi də düşünərək ki, bu azmış insanlardır və bu insanlara kömək edib qaytarmağa çalışdılar. Amma elə aydın oldun ki, bu bir diversiya qrupuydu. Bunlar həm bizim əskərlərimizə, həm də adi dinç əhaliyə həmlə etməklə məşğul idi. Və bu həmlələr nəticəsində 4 nəfər əskərimiz və 1 nəfər mülki şəxs həlak olmuşdu. Bu şəxs mobil operator şirkətlərinin birinin nümayəndəsi idi. O Şuşaya getmişdi işlə bağlı və mühasirəyə düşmüşdü və bir neçə nəfər xəsarət almış. Təbii ki, biz əks terror əməliyyatlarını keçirərək bir neçə terrorçu tərk islah olmuşdu və 60 nəfərdən çox insan tutulmuşdu. Və bugün onlara hərbi əsir deyəndə bu şəxslər bilərək də məsələn məğzini dəyişdirməyə çalışırlar, tərif etməyə çalışırlar. 20 gün müharibədən keçəndən sonra hərbi əsir ola bilməz. Bizdə olan bütün hərbi əsirləri biz qaytarmışdıq və biz onları hətta vaxtından daha tez qaytarmışdı. Bu insanlar hərbi əsir deyillər. Bunlar terrorçu və diversantlardır və Ermənistan tərəfindən istənilən spekulyasiyalar yaxud da başqa ölkələr tərəfindən istənilən spekulyasiyaların yeri yoxdur. Və digər çətin məsələlərə gəldikdə təbii ki, biz təminat verə bilmərik ki, gələcəkdə başqa diversiya qrupları sıza bilməz. Amma bugün biz İşğaldan azad olunmuş ərazilərin təhlükəsini təmin edirik. Müntəzəm olaraq reydlər, yoxlamalar, monitorinqlər aparırıq və bunları biz həm pilotsuz aparatlar, həm vizual vasitələrlə edirik. Yəni, vəziyyəti tam nəzarət altında saxlayırıq. Bundan başqa, əsas çətinliklərdən biri də minalardır. Ona görə ki, Ermənistan tərəfi bizə mina ərazilərini özündə əks etdirən xəritələr təqdim etməmişdi. Bu da öz-özlüyündə bir cinayət kimi qələmə verilə bilər. Ona görə ki, müharibə bitəndən sonra həm hərbçilər arasında, eyni zamanda dinç əhali arasında da ölən və yaralanan var. Və bu, o səbəbə görə olmuşdu ki, bizə lazım olan mina xəritələri verilməmişdi ki, biz əlimizdə olan ehtiyatlar hesabına minalardan əraziləri təmizləyə bilək. Amma bunu edə bilmirik. Biz bir daha əmin oluruq ki, Ermənistan tərəfi öz hərəkətlərində səmimiyyət ifadə etmir. Ona görə ki, sözdə bir şey deyir, hərəkətdə, əməldə başqa şey deyir. Biz ona görə ki, hərbi əsirləri qaytarmışıq, ölənlərin cəsədlərini qaytarmışıq, rəşlərini qaytarmışıq və müharibədən sonra mindən çox ölmüş Ermənistan tərəfindən olan hərbçilər nəşləri, Sülh-Məramlı Missiyası bizim tərəfdən işğaldan azad olmuş ərazilərdə tapılmışlar və Ermənistan tərəfinə qaytarılmışlar. Biz öz hərəkətlərimizi mənəviyyət və ümum bəşər və insani dəyərlərə əməl edərək hərəkət edirik. Amma mina xəritələrini verməmək və şuurlu şəkildə dinç əhalinin ölümə duçar etməsi necə yaxşı məramı göstərə bilər və bu əməkdaşlıq bir tərəfli ola bilməz, mütləq iki tərəfli olmalıdır. Digər müzakirə olunan məsələ öz torpaqlarından qovulmuş, keçmiş məcburi köçkünlərin öz torpaqlarına qaytarılması məsələsidir. Bütün infrastruktur, yollar, məntəqələr, yaşayış məntəqələri dağılmışdı. Mən o ərazilərə getmişəm. Yüzlərlə kilometr məsafə qət etmişəm və bir bina da, salamat bina da görməmişəm. Ağdam şəhərində bir salamat bina yoxdur. Bir bina var, o da məsciddir. Yarımçıq dağıdılmış məsciddir. Ondan erməni tərəfi
müşahidə məntəqəsi kimi istifadə edirdilər ki, baxsınlar yaxınlıqda azərbaycanlılar yoxdurmu? Füzulidə məsələn bir salamat bina yox idi ki, ora biz öz bayrağımızı sancaq. Eyni vəziyyət Cəbrayıl rayonundaydı və qismən bir neçə bina Zəngilan, Qubatlıda qalmışdılar. Və ona görə də biz bugün hal-hazırda əraziləri minalardan təmizlənməsi ilə məşğuluq. Eyni zamanda vurulmuş ziyanın hesablanması ilə məşğuluq və bu üçün biz öz ehtiyatlarımızdan aktiv şəkildə istifadə edirik. Dron vasitələrlə, digər vasitələrlə ki, beynəlxalq strukturlar vasitəsilə işğalçıların qarşısına öz iddialarımızı çıxaraq və bununla yanaşı mən tapşırıq vermişəm ki, həmin orada şəhərlərin və mən yaşayış məntəqələrinin, qəsəbələrinin inkişafı üçün əsas plan hazırlasın, baş plan hazırlasın. Yəni, bizim vətəndaşlarımızın həmin ərazilərə qaytarılmasının planları budur. Eyni zamanda biz sınaq pilot layihələrinə də başlamışıq. Onlardan biri bu ağıllı qəsəbə layihəsidir. Biz azad olunmuş ərazilərdə, Azərbaycan ərazilərində maksimum dərəcədə öz torpağından 10 illiklərlə məhrum qalmış şəxslər üçün ən rahat şərait yaradaq. Ona görə ki, onlar buna layiqdılar, onlar müasir dünyanın bütün imkanlarından istifadə etmə bilməlidirlər. Bizim üçün, bizdə həm maliyyə resurslarımız, həm insan ehtiyatlarımız var ki, bu əraziləri biz tam bərpa edə bilək və bunu biz edəcəyik. Təşəkkür edirəm. Britaniyanın Telegraf agentliyi, buyurun. Telegraf xəbər agentliyindən bu qorxunç soyqırımın anım günündə bizimlə görüşdüyünüzə görə təşəkkür edirəm. Sizcə davamlı sülh gələcəkdə belə bir soyqırımların qarşısını almaq olarmı və Azərbaycanın belə bir səmimi niyyəti varmı ki, gələcəkdə biz davamlı sülhün tərəfdarı olacaq Azərbaycan? Təşəkkür edirəm. Əlbəttə ki, biz davamlı sülhə nail olmaq istəyirik. Bu düşmənçilik səhifəsini çevirmək üçün yeganə yoldur və bunu nümayiş etdirmək üçün mən sizə 10 noyabr bəyanatı ilə tanış olmağı dəvət edirəm. Mən Rusiya Prezidenti və Ermənistan Baş Naziri ona imza atmışıq. Erməni tərəfi bizə qoşunların çıxarılması tarixini verən kimi biz müharibəni dayandırdıq. Müharibənin ilk günündən mən hər bir müsahibəmdə və bəyanatımda onu vurğulayırdım ki, Ermənistanın baş naziri, şəxsən özü, onun hər hansı bir məmuru deyil, özü bizə Füzuli, Şuşa, Cəbrayıl və digər rayonlarımızdan qoşunların çıxarılması tarixini verən kimi biz müharibəni dayandıracaq. Yəni, biz bunu sülh yolu ilə edə biləriksə, müharibə dayanacaq. Biz münaqişənin başa çatdırılması üçün 30 il gözləmişik. Bizim niyyətimiz hər zaman aydın və səmimi olubdur. Ermənistan ən azı müəyyən bir əlamətlər nümayiş etdirirlər ki, münaqişə dinç yolla həll oluna bilər. Biz bu danışıqlarda iştirak edirdik. Ancaq biz dərk edəndə ki, Ermənistan hökuməti bizə heç bir santimetr belə torpağı geri qaytarmaq niyyətində deyil və bir sıra hərbi təxribatlar törədildi bizə qarşı iyulda və avqust aylarında və təbii ki, sonra da sentyabr ayındakı təxribata biz adekvat cavab verməli olduq. Ona görə də bu sual veriləndə ki, davamlı sülh necə ola bilər? Bu yalnız imzalanmış 10 noyabr bəyanatına sadiqlik nümayiş etdirməklə olar. Həmin sənəd Ermənistanın baş naziri tərəfindən imzalanıb, Ağdamın bir hissəsi Kəlbəcər və Laçın boşaldılacaq. Biz dərhal
müharibəni dayandırdıq. Mən öz sözümə əməl etdim. Ancaq bunu hər kəs çox gözəl anlayır ki, biz müharibəni davam etsəydik, Ermənistan üçün nəticə daha ağır və acınacaqlı ola bilərdi. Biz istəmədik ki, daha artıq itkimiz və qurbanlar olsun və biz bunu nümayiş etdirdik. Bugün biz onu müzakirə edirik ki, bölgədə davamlı, dayanıqlı sülh və təhlükəsizlik olsun. Bunun isə yeganə yolu əməkdaşlıqdır. Biz artıq üç tərəfli qaydada Ermənistan, Azərbaycan və Rusiya ilə birlikdə kommunikasiyalarının bərpası, Zəngəzur dəhlizinin yaradılması və bütün maneələri aradan qaldırmaqdır nəqliyyat baxımından. Bu baş tutsa, burada Ermənistan da mənfəət əldə edəcəkdir. Onlar sülhün xeyrini görəcəklər. Daha bir şərtimiz, sülh üçün şərt ondan ibarətdir ki, Ermənistanda siyasi dairələr anlamalıdır ki, hər hansı bir revanş və ya qisas cəhdləri Azərbaycan tərəfindən ciddi şəkildə cəzalandırılacaqdır. Biz hər hansı bir təhlükə görsək, bunu özümüzə ciddi təhlükə hesab etsək, dərhal buna cavab verəcək. Ona görə də mən xəbərdarlıq edirəm ki, burada hər hansı bir revanşizm və ya qisas cəhdləri olmamalıdır. 10 noyabr bəyanatı Ermənistan tərəfindən tam icra olunmalıdır və tədricən addım-addım sülh regiona gələcək. Daha bir məsələni qeyd edə bilərəm. Hal-hazırda biz azad etdiyimiz Şərqi Zəngəzur istiqamətdə, Zəngilanla sərhəddə, orada Azərbaycanın ordusu yoxdur. Orada Azərbaycanın dövlət sərhəd xidməti var. Və baxın, orada hər hansı bir erməni mülki əhalisini və Azərbaycan sərhədçiləri arasında heç bir gərginlik yoxdur. Dinç həyat sürür. Biz sərhədə gəldik, sərhədə yerləşdik, sərhədi keçmədik. İndi bəzi kəndlər, bir hissəsi bizim əraziyə düşür. Orada erməni silahlı qüvvələri yoxdur. Onların Ermənistanın heç dövlət sərhədi xidməti yox idi. Çünki bunu sizə deyə bilərəm ki, o Ermənistanın Türkiyə və İranla sərhədini Rus qoşunları tərəfindən qorunur. Yəni, biz öz sərhədimizdə dayanmışıq. Biz hər hansı bir zərərli addımlar atmırıq erməni əhalisinə qarşı. Əksinə, 20 kilometr uzunluğunda olan bir yol, hansı ki erməni şəhərlərini birləşdirir, o yol Azərbaycan ərazisindən keçir və biz onun üçün imkan yaradırıq. Biz hətta böyük bir plakat asmışıq orada ki, Azərbaycana xoş gəlmişsiniz. Mən anlamıram nəyə görə bu, hər hansı bir Ermənistanda qıcıq doğurur bu. Bunu mən anlamıram sözün açığı. Çünki orada hərəkət edən nəqliyyat vasitələri o insanlar görməlidir ki, onlar Azərbaycana daxil olur və Azərbaycan ərazisindən rahat istifadə edir və heç bir problem yoxdur. Ona görə də dayanıqlı sülh üçün biz hər hansı bir daha bundan da artıq nailiyyətə imza atmalı deyilik. Biz bizə məxsus olanı qaytarmışıq və nümayiş etdirmişik ki, bizim sözümüz və əməlimiz eyni dəyərə malikdir. Növbəti sualımız CNN Türk Televizyonu, Türkiyə Cümhuriyyəti. Buyurun. Efendim, bugün önemli bir tarihin yıl dönümü. Hocalı katliamında dünya susmuştu. Karabağ Savaşı'nda mazlumlar öldürülürken birçok ülkede sustu. Bu konudaki yorumunuzu merak ediyorum. Burada acılar yaşanırken dünyanın susmuş olmasına yönelik. İkinci sorum da şu olacak. Karabağ'da şu an nasıl bir çalışma yürütülüyor? Biz burada
Çalışmalarımızı sürdürürken birçok Azerbaycanlının 30 yıl önce 1,5 milyon insanın topraklarından ayrılmak zorunda olduğu, o insanların en çok sorduğu soru bu. Kaç yıl sonra biz topraklarımıza döneceğiz? Bir tarih belirlendi mi? Bir yol haritası çizildi mi? Bu 5 yıl, 10 yıl, 15 yıl gibi bir süreç hazırlandı mı? Bir plan program yapıldı mı? Bunu merak ediyorum. Çok teşekkürler. Sağ olun. Siz tam haklısınız. Hocalı soykırımı törədiləndə dünya susmuştur. Ve bunun sebeplerinden biri yakin ki o idi ki, o vaxt məlumat qıtlığı var idi. Ve müharibə ilə bağlı məlumat bir tərəfli idi. Ermənistan öz təbliğatını, öz propagandasını işə salmışdır. Azərbaycan tərəfi isə tamamilə aciz bir durumdaydı. Çünki o vaxt bizim dövlətçilik əsaslarımız yox idi. O vaxt Azərbaycan idarə olunmaz vəziyyətdə idi. O vaxt Azərbaycan, bax, indiki Ermənistanı xatırlayır. Bacarıqsız yönetim, böhranlı vəziyyət, nizam intizamın orduda olmaması, ordu faktiki olarak hakimiyyətin tabiçiliğinden çıkmıştır. Bütün eyni mənzərəni biz bugün Ermənistanda görürük və bizim o vaxt imkanlarımız çox məhdud idi. Bu bir səbəb idi. Digər səbəb, dünya bunu görmək istəmirdi. Çünki bu, biz onu sonra anladıq. Bu, müəyyən dərəcədə mövcud olan stereotiplərin əleyhinə olan bir mənzərə idi. Çünki birinci Qarabağ müharibəsi başlayanda, demək olar ki, əksər ölkələrdə belə bir təsəvvür var idi ki, Ermənistan haqlıdır, Azərbaycan haqsızdır. Ərazi bütövlü məsələləri kənara qoyulmuşdur, ancaq xalqların öz müqəddəratının təyin etmə məsələsi ön plana çıxmışdır. Halbuki heç kim sual vermirdi ki, axı erməni xalqı öz müqəddəratını müəyyən edib, onların müstəqil Ermənistan dövləti var. Nə üçün ikinci Ermənistan dövləti tarixi Azərbaycan torpağında yaradılmalıdır? Heç kim buna cavab verə bilmədi. Ona görə bu stereotiplər uzun illər davam etdi və uzun illər ərzində bizə qarşı ədalətsizlik tədbiq olunurdu. Baxın, Sovetlər Birliyi dağılandan sonra Amerika Kongresi azadlığa dəstək aktı qəbul etmişdir. Bütün keçmiş müttəfiq respublikalara yardım deməli, məqsədi ilə bu qanun qəbul edilmişdir. Azərbaycanı oradan çıxartdılar. Kim çıxartdı? Erməni lobbisinin nümayəndələri. Onların bir çoxu indi də yüksək vəzifələrdədir. Və səbəb nə idi ki, Azərbaycan Ermənistanı blokadaya, yəni mühasirəyə alıbdır. Necə biz almışıq ki, bizim torpaqlarımız işğal altına düşüb. Ancaq bizə qarşı sanksiyalar tətbiq olundu, yaptırımlar tətbiq olundu. Və bugünə qədər o yaptırım hələ də qüvvədədir. Onun nömrəsi də var, 907-ci düzəliş. Deməli, azadlığa dəstək aktının 907-ci düzəliş bizə yaptırım uyğulayır. Bu qədər ədalətsizlik ola bilər. Biz isə sadəcə olaraq o vaxt hakimiyyətdə olanlar buna qarşı heç bir addım ata bilmədilər. Və uzun illər lazım oldu ki, biz dünyanın fikrini dəyişdirə bilək, həqiqətləri təqdim edə bilək. Açıq aydın olan həqiqətləri təsdiq etmək üçün, onları sübut etmək üçün görün nə qədər biz çaba xərclədik. Stereotip isə belə idi ki, Ermənistan daim haqlıdır, nə etsə də yenə də onlara haqq qazandırırdılar. Hətta son 1-2 il ərzində, baxın, Ermənistanda nə qədər müxalifət lideri həbs edildi, nə qədər insan öz hüquqlarından məhrum edildi, hətta siyasi qətllər də baş verdi. Hansısa bir beynəlxalq təşkilat onları qınadı mı? Yox. Onlara hər şey etmək mümkündür. Biz isə öz haqlı olduğumuzu döyüşərək sübut etməyə çalışırdıq
ve buna nail olduk ve sizin bugün Azerbaycan'da olmağınız da bizim sözümüzü dünyaya çatdırmağınızla elbette ki hak adaletin bərqərar olmasına büyük tövbə verir. O ki kaldı ikinci sualınıza ne bak bizim soydaşlarımız o torpaqlara qayıda bilərlər. Bilirsiniz, mən də özüm özümə bəlkə də hər gün eyni sualı verirəm. Çünki mən də istəyirəm ki, qısa müddət ərzində, nə qədər mümkünsə qısa müddət ərzində biz buna nail olaq. Amma bunun üçün əlbəttə ki, kompleks tədbirlər görülməlidir. Bu haqda mən artıq demişəm. İndi minalardan təmizləmə prosesi başa çatandan sonra və artıq bununla paralel olaraq biz bu işləri başlayırıq. Bax, bu yaxınlarda ağıllı kənd projesi artıq gerçəkləşməyə başlamışdır. Zəngilan rayonunun 3 kəndi, 1-ci, 2-ci, 3-cü ağalı kəndlərində bu proje həyata keçiriləcək və mən təlimat vermişdim ki, bu ilin sonuna qədər proje tam başa çatsın. Yəni orada hardasa minə yaxın insan yerləşəcək, bütün lazımı altyapı inşa ediləcək, əkin sahələri və insanlar ora qayıda bilərlər. Belə pilot layihələr, projələr çox ola bilər. Biz indi onun üzərində işləyirik. O ki, qaldı böyük şəhərlərə qayıdış, əlbəttə ki, şəhərlərin baş planları tərtib edilməlidir. Məsəl üçün, Ağdam şəhəri müharibədən əvvəl orada hardasa 40 minə yaxın insan yaşayırdı. İndi 40 min, indi onlar olub, təbii ki, o əhali nüfuz artıb. 50 mindən çox. Biz 50 min, bəlkə də 70 minlik bir şəhər planlaşdırmalıyıq, alt yapısını yapmalıyıq, ondan sonra binalar inşa edilməlidir. O cümlədən okullar, xəstəxanalar, yəni böyük bir zaman tələbidir. Yenə də deyirəm, əsas bizim yarışacağımız deməli, tərəf müqabili zamandır. Çünki vəsait də var, bütün gücləri də səfərbər etmişik. Amma zaman, əlbəttə ki, öz haqqını diktə edir. Mən hansısa bir tarix vermək istəməzdim, halbuki mənim ağlımda tarixlər var ki, vaxtından əvvəl insanları həm sevindirməyim, həm də ki, bəzilərini bəlkə də həyəcanlandırmayım. Amma inanın ki, maksimum qısa müddət ərzində kademeli yollarla, mərhələli yollarla biz insanlarımızı o bölgələrə qaytaracaq. Və eyni zamanda hal-hazırda bütün azad edilmiş ərazilərdə ilk növbədə bərpa ediləcək köylərin də siyahısı, listəsi tutulur. Bu məsələ üzərində də biz fəal çalışırıq. Our next question then goes to Mehmet Aladim, freelancer, Turkey. Türkiyəli jurnalistə söz verilir. Sayın Cumhurbaşkanım, öncelikle şükranlarımızı sunuyoruz. Burada bizi ağırladınız. Tabii ben Küresel Gazeteciler Konseyi Genel Başkanıyım. 40 ülkede temsilciliği olan Azerbaycan da bunlardan birisi. Türkiye'de tüm illerde örgütlenmiş, Ankara'da genel merkez İstanbul ofisi olan bir örgütün genel başkan olarak buraya dış medya mensup, yabancı gazeteci mensuplarımızla birlikte geldik. Öncelikle şükranlarımı arz etmek için Sayın Hacıye, Hikmet Hacıye Bey'e plaketimiz var. Takdim ettik, şahsınızı arz edecekler. Onu ifade etmek isterim. Soruma gelince, tabii sizler anlattınız, uluslararası kamuoyunun bu kadar aleyhte olduğu bir süreçte 44 gün süren bir savaşı başarıyla, muzaffer bir kumandan edasıyla sonuçlandırdınız. Bundan dolayı da sizleri tebrik ediyoruz. Tabii bundan sonraki süreç çok daha önemli. Bir savaş bitti ama genelde şöyle bir kanaat var. Yani uluslararası kamuoyunda şöyle bir kanaat var. Dağlık Karabağ'ın statüsü tam olarak belli olmadan bu savaş asla bitmez. Bu savaş gerçekten sizce sona erdi mi? Bitti mi? Bundan sonra iki ülke barış içerisinde komşuluk ilişkileriyle devam edecekler mi yaşamlarına? Ya da iki halk? Bundan sonraki süreç ne olacak? Bu sorumun ilk bölümü. İkinci bölümde de bildiğiniz gibi bir Rus-Türk ortak merkezi oluşturulması kararlaştırılmıştı.
Bu merkez acaba ne yapıyor? Hangi, ne tür çalışmalar yapıyor? Bu da merak ediliyor. Bu merkeze işlev kazandırıldı mı? Hangi rolleri üstlendi? Ve tabii Türkiye'nin 44 günlük savaştaki rolünü biliyoruz. Üstlendiği misyonu biliyoruz. Ama barış sonrasında Türkiye'nin misyonu ne olacak? Bununla ilgili bilgi verebilir misiniz? Çok teşekkür ediyorum. Saygılarımı sunuyorum. Teşekkür ederim. İlk növbede statüsle bağlı verdiğiniz suala cevap vermek isterdim. Ben bu hakta artık demişim, bir de demek istedim ki, Dağlı Qarabağ münaqişesi başa çatıb. Bizim qənaətimize göre bu belədir. Ve Azerbaycan bu münaqişenin bir tarafıydı. Ve biz bu fikri açıq aydın ifade edirik ki, Dağlı Qarabağ münaqişesi artık həll olunub. Azerbaycan bunu həll edib. 30 il devam eden danışıqlar heç bir nəticə vermədi. Minsk grupunun fəaliyyəti olsa da nəticəsi sıfıra bərabər oldu. Ve son 2 il ərzində taktiki olarak Minsk grupunun eş başkanları kendileri de bilmirdiler ki, nə işlə onlar məşğul olsunlar. Çünkü Ermənistan başbakanının yersiz və çox təhlükəli bəyanatlar onların fəaliyyətini də faktiki olarak iflic etmişdir, mənasız etmişdir. Əgər Ermənistan başbakanı deyirsə ki, Qarabağ Ermənistandır və nöqtə, ondan sonra hansı sürəc ola bilər, hansı danışıqlardan söhbət gedə bilər? Bu, əslində Minsk qrupunun eş başkanlarını da çox zor duruma qoydu, çünki onlar da buna hər hangi bir reaksiya verməliydilər. Ve faktiki olarak son 2 il ərzində danışıqlar aparılmırdı. Yani Azerbaycan bu məsələni tək başına həll etdi. Dağlı Qarabağ münaqişəsi həll olundu. Noyabrın 10-unda imzalanmış bəyanat bunu təsdiqləyir. O ki, qaldı statusa, mən öz çıxışlarımda statusun ünvanını göstərdim. Da bir də ora qayıtmaq istəmirəm. Status hardadır, onu hər kəs bilir. Ve hesab edirəm ki, Ermənistan üçün ve Erməni xalqı üçün bu məsələ nə qədər az dilə gətirirlərsə, o qədər də yaxşı olar. Çünki Ermənistana ve Erməni xalqına yanlış vədlər vermək lazım deyil. Onları bugünə salan səbəblərindən biri də məhz o idi. Hülya idi, iddia idi, əsassız istəklər idi. Ve bu isteklere revac veren bazı harici ülkelerin siyasetçileri de bak Ermeni halkının bu rezil duruma salınmasında öz rolunu oynadılar. Ona göre status meselesi ümumiyyətçi gündelikten çıkmalıdır. Dağlı Qarabağ Azerbaycan'ın əzəli torpağıdır. Faktiki olarak biz bugün ümumiyyətçi Dağlı Qarabağ ifadəsini de işletmemeliyik. Qarabağ Aranlı Dağlı Azerbaycan'ın ayrılmaz hissəsidir. Onun bir hissəsində erməni xalqı yaşayır. Biz buna etiraz eləmirik. Baxmayaraq ki, erməni əhalisi ora 19-cu əsrin əvvəllərində köçürülmüşdür. Biz etiraz eləmirik. Bizim başqa yerlərimizdə də erməni əhalisi yaşayır və heç bir problem yaşanmır. Ona görə statusla bağlı hesab edirəm ki, əgər kimsə bugün bu məsələni qaldırırsa, sülhə yox, qarşı durmaya daha çox xidmət göstərir. Bundan sonra Azərbaycan və erməni xalqlarının birgə yaşaması ilə bağlı da bizdə aydın təsəvvür var. Mən bunu müharibə dövründə də demişəm, dəfələrlə. Əfsuslar olsun ki, müharibə dövründə Ermənistan rəhbərliyindən buna oxşar bəyanatlar biz eşitməmişik. Əksinə, ədavətlə, nifrətlə dolu açıqlamalar verilirdi. Mən isə deyirdim ki, bizim erməni xalqı ilə işimiz yoxdur. Erməni xalqı bizim vətəndaşlarımızdır. Azərbaycanda minlərlə erməni yaşayır. Və müharibə dövründə erməni əsirlərlə bizim davranmağımız bunu bir də göstərir. Mən sizə bir misal gətirim. Bir azad edilmiş köydə 2 yaşlı insan qalmışdır, yiyəsiz. Yəni oradan qaçan
dırnaq arası qəhrəman erməni əskərləri onları qoyub qaçmışlar. Bir qadın idi, bir də kişi. Onların yaşı çox idi. Onları biz gətirdik, xəstəxanaya yerləşdirdik və ondan sonra da Ermənistan tərəfi ilə əlaqə saxladıq ki, biz bunları təhvil vermək istəyirik dövlət sərhədində. Onları biz sərhədə gətirəndə onlar o yaşlı qadını qəbul etdilər, yaşlı kişini qəbul etmədilər. Dedilər ki, bu artıq xəstədir. Bizim də buna baxmağa imkanımız yoxdur. Bunun heç bir qoxumu yoxdur. Bunu biz əgər qəbul etsək, kim buna baxacaq? Baxın, bu əxlaqsızlığın dərəcəsi varmı, yoxsa yox? Və nə qədər biz səy göstərsək də və qırmızı xaç da bunun şahididir. Qırmızı xaçın iştirakı ilə biz bunu edirdik. İmtina etdilər ondan. O yaşlı kişi qaldı bizdə. O qırmızı xaç onu bizim köməyimizlə xəstəxanaya yerləşdirdi və bütün səylərə baxmayaraq bir müddətdən sonra o rəhmətə getdi. Və biz bunu da edirdik, amma onların cavabı nə oldu? Ona görə biz bugün də bəyan edirik və mən Cumhurbaşqanı kimi bunu deyirəm, bizim erməni xalqı ilə birgə yaşamağımızın böyük tarixi vardır. Həm Ermənistanda, həm Azərbaycanda, həm başqa ölkələrdə, indi məsəl üçün Gürcüstanda elə köylər var ki, orada azərbaycanlılar və ermənilər bir köydə yaşayırlar, onlar arasında heç bir ixtilaf yoxdur. Rusiyada, Ukraynada, Avropada bizim mövqeyimiz bundan ibarətdir. Amma bu bir tərəfli məsələ deyil, erməni xalqı da buna hazır olmalıdır, amma əfsuslar olsun ki, erməni xalqının beynini o qədər zəhərləyiblər ki, onlar bu xəstəlikdən çıxmaq üçün gərək, yəqin ki, daha böyük səylər göstərilsin. Rusiya-Türkiyə monitoring mərkəzinin fəaliyyətinə gəldikdə, deyə bilərəm ki, bu da müəyyən mənada noyabrın 10-unda imzalanmış bəyanatda öz əksini tapır. Orada dəqiq göstərilmirdi ki, bu Rusiya-Türkiyə monitoring mərkəzi olacaq, amma biz bu bəyanatı razılaşdıranda bunu müəyyən etmişdik. Və Azərbaycan öz vəsaiti hesabına bu monitoring mərkəzini Ağdam rayonunda Mərzili kəndinin yaxınlığında yaratdı. Bütün şərait yaradıldı. Bildiyiniz kimi monitoring mərkəzi fəaliyyət göstərir və bunun əsas məqsədi post-müharibə dövrünə nəzarət etmək, monitoring aparmaq, o cümlədən pilotsuz uçuş aparatlarının iştirakı ilə onlardan istifadə edərək bu münaqişə zonasında da hər hansı bir qarşıdurma olmasın və əgər olarsa, kim bunu törədib, təşəbbüskər kimdir, günahkar kimdir, bunu təsbit etməkdir. Bu günə qədər, əgər o, dediyim o diversiya qrupunun Azərbaycana keçməsini istisna etsək, hər hansı bir ciddi qarşıdurma olmamışdır. Və bu monitoring mərkəzi, hesab edirəm ki, post-müxaribə dövrü üçün çox önəmli bir alət olaraq fəaliyyət göstərəcəkdir. Və növbəti sual Türkiyə tərəfinin fəaliyyəti ilə bağlıdır. Türkiyənin, dediyiniz kimi, misyonu nə olacaq? Türkiyə müxaribənin ilk günlərindən çox olumlu tavır göstərmişdir. Barışa, istiqrara hesablanmış tavır, eyni zamanda ilk günlərdən Azərbaycanın haqq işinə Türkiyə öz dəstəyini göstərmişdir. Əziz qardaşım, Sayın Cumhurbaşqanı ilk günlərdən çox net və açıq açıqlamalar vermişdir. Digər vəzifəli şəxslər, Savunma Bakanı, Dışişlər Bakanı, Türkiyə Böyük Millət Məclisinin Başqanı və bakanlar, bütün bu açıqlamalar bizə verilən siyasi və mənəvi dəstək həm bizi gücləndirdi, eyni zamanda bir çoxları üçün çox ciddi bir mesaj oldu. Müharibədən sonra da Türkiyə çox olumlu tavır göstərir. Hətta dünən Türkiyənin rəsmi şəxsləri Ermənistanda olan vəziyyətlə bağlı açıqlamalar verdilər. Və bugün Azərbaycan, Ermənistan və Rusiya arasında başbakanlar yardımçıları səviyyəsində aparılan görüşmələr də Türkiyə tərəfinə bəllidir.
Çünkü bu görüşmeler bütün bölge için əhmiyyət daşıyır. Hem Türkiye, hem İran, hem gelecekte eğer böyle bir istek olarsa Gürcistan bu ümumi platforma koşulabilir. Ve Türkiye bugün dünya çapında güç merkezi kimi bütün bölgelerde, o cümleden bizim bölgemizde çok müsbət rol oynayır ve bu bölgenin istikrarı için çok önemlidir. Следующий вопрос. Информационное агентство РИА Новости. Пожалуйста. Добрый день, господин президент. Меня зовут Елена Протопопова, РИА Новости. Мы вот на днях побывали в Лачинском районе. Лично я была в первый раз. Bu yakınlarda Laçın rayonunda olduq. Mən ilk dəfəydi ki, oradaydım. Təbii ki, birinci görünüşdən çok büyük təsir başlayır. Gözəl yerlərdi, büyük potensialı olan yerlərdi. Amma eyni zamanda biz orada olanlara baxanda başa düşürük ki, büyük bərpa işləri gözlənilir həmin ərazilərdə. Ve bu prosesle birbaşa olarak hemen arazilerin minalardan temizlenmesi əməliyyatları da bağlıdır müharibədən sonra. Ola bilər ki, artık rəqəmlər səsləndirilmişdir. Belki yeni rəqəmlər var. Minalardan azad təmizlənəcək ərazilərin sayı nə qədərdir? Hansı tarixlər mövcuddur? Hansı tarixə qədər onları təmizlənməyə planlaşdırırıq? Və Rusiya tərəfi olaraq bilmək istərdi ki, bununla bağlı Rusiya şirkətlərinin hansılarıyla infrastrukturun həmin ərazilərdə bərpası ilə məşğul ola biləcək şirkətləri ilə danışıqlar gedir. Təşəkkür edirəm. Minalardan təmizlənməyə gəldikdə biz yolun əvvəlindəyik. Biz hələ ki bir neçə min hektar ərazilərə baxdıq və mənim tapşırığımla yeni mühəndis sapör alanlarının təşkil olunması ilə bağlı idi və bu yaxınlarda biz müasir texnikada satın almışdıq Türkiyədən. O artıq gəlib çıxıb bura, o bizim işimizi çox asanlaşdıracaqdır. Və bununla paralel olaraq bu yaxınlarda mən digər bir tapşırıq imzaladım ki, minalardan təmizlənmə dövlət agentliyi hazırlansın, təşkil olunsun. Bundan əvvəl bir belə bir agentlik təşkilat var idi. Onun statusu da biraz qeyri-müəyyən idi. Onun adı ANAMA idi. O təşkilat vaxtıyla azad olunmuş torpaqların bərpa olması komissiyası nəzdində yaradılmışdır. Və bu işi gücləndirmək üçün biz xüsusi dövlət strukturu yaratmışıq. O artıq formalaşdırılmışdır və bu ilin investisiya proqramında 100 milyon manata yaxın vəsait ayırırıq bu agentliyin səmərəli fəaliyyətini təmin etmək üçün. Eyni zamanda ən müasir avadanlıq satın alınmışdı. Bura məsafədən işləyən vasitələr, robotlar, robot cihazları və s. Və maksimum dərəcədə bununla məşğul olmağı planlaşdırıb. Bir tərəfdən bir istiqamət Müdafiə Nazirliyidir, o bir tərəfdən isə bununla məşğul olacaq Dövlət Minalardan Təmizlənmə Agentliyi olacaqdır. Bundan başqa Türkiyənin Müdafiə Nazirliyindən yüzdən çox müharibə bitəndən sonra dərhal minaların təmizlənməsi təmizlənməsi əməliyyatlarında iştirak etmək üçün, eyni zamanda bizim saferlar üçün təlim, tədris keçirmək üçün göndərilmişdir. Bura eyni zamanda Rusiya tərəfindən saferlar minaların təmizlənməsi ilə Ağdam rayonu ərazisində məşğuldular. Əsas olan üzərinə düşən vəzifə əlbəttə ki, Rusiya sülhməyə olan ərazilərdir, amma eyni zamanda buna baxmayaraq onlar da başqa ərazilərdə gəlib olunurlar. Və eyni zamanda biz indi hal-hazırda bir neçə şirkətlə danışıqlar aparırıq. O şirkətlər də hansılar ki, bu istiqamətdə böyük təcrübəyə malikdirlər. Amma hələ ki, bu danışıqlar bitməmişdir.
bəzi məqamları razılaşdırırıq indi orada və biz mümkün olan bütün imkanlardan istifadə edəcək və həmin o agentliyin başçısına təyin edəndə mən ona dedim ki, biz istərdik ki, Azərbaycan şirkətləri də burada iştirak etsin. Ona görə ki, bu bir ilə hesablanmış iş deyil, təəssüf də bunu qeyd edirəm. Ona görə ki, minalardan təmizlənəcək ərazilər çox böyükdür, ona görə də yerli şirkətlər də qoşulsun. Metodologiyaya gəldikdə, o mövcuddur, beynəlxalq təcrübə var burada və bu da ki, ilk növbədə nələr minalardan təmizlənməlidir, bu kommunikasiyalardır, yaşayış məntəqələridir və eyni zamanda kənd təsərrüfatı fəaliyyət üçün olan ərazilərdir. Onu da qeyd edeyim ki, söz gəlmişkən, biz artıq kənd təsərrüfatı fəaliyyətində başlamışıq, artıq qış mövsüm üçün nəzərdə tutulmuş buğda əkilmişdi, 7000 hektardan çox olan ərazidə və əvvəlcə də təbii ki, bu ərazilər minalardan təmizlənəndən sonra bu fəaliyyətə keçdi. Yəni, biz çox böyük beynəlxalq əməkdaşlar, həmişə hazırıq, çox böyük sayədə şirkətlərdən təkliflər gəlir, amma burada əsas iki amil var. Bu, keyfiyyət və qiymət amillərdir və keyfiyyət və qiymət amillərin mütənasibliyi təbii ki, hansı şirkətə biz üstünü verəcəksə xidmət edəcəklər. Və Rusiya şirkətlərinin bərpa işlərində iştirakı sualına gəldikdə bununla bağlı mən bəyanat artıq vermişəm. Biz yaxın dost ölkələrdən təbii ki, şirkətlər cəlb edəcək və Rusiya-Azərbaycan dost ölkələrdir, ona görə də Rusiya şirkətləri də cəlb olunacaqdır. Mən düşünürəm ki, artıq Rusiya şirkətlərin özləri maraq göstərə bilərlər. Ona görə ki, biz artıq müxtəlif ölkələrdən sorğu alırıq, müxtəlif işlərin aparılması ilə bağlı bu şəhər salma, şəhər planlaşdırma, bundan başqa infrastruktur obyektləri daxil olmaqla müxtəlif obyektlərin tikilməsi, burada yollar, körpülər, elektrostansiyalar da daxildir. Yəni, iş həcmi çox böyükdür. Ərazi 10.000 kvadrat kilometr ərazidir. İşğaldan azalmış ərazilərdir. Və mənə gəlir ki, bütün Azərbaycan dostlar üçün iş çatacaqdır. Növbəti sualımız İctimai Televiziya və Radio Yayımları Şirkəti Azərbaycan Respublikası. 27 sentyabr tarixində Ermənistanın növbəti təcavüz cəhdinə cavab olaraq Azərbaycan ordusunun əks hücum əməliyyatı ordumuzun parlaq qələbəsi ilə başa çatdı. Azərbaycan müharibədən sonra işğaldan azad olunan ərazilərin sürətli təmir bərpası işlərinə məşğuldur və yeni çoxtərəfli regional əməkdaşlıq platformalarında üzərində işləyir. Müharibədən sonra regionun inkişaf perspektivlərini necə qiymətləndirir və bu ölkəmizə və region ölkələrinə necə öz töhfəsini verəcək? Mən vəziyyəti çox müsbət qiymətləndirirəm. Hesab edirəm ki, regionun gələcək inkişafı üçün bugün unikal imkanlar yaranıb. Çünki bir də qeyd etmək istəyirəm ki, biz hesab edirik və bizim bir çox tərəfdaşlarımız hesab edir ki, müharibə başa çatıb və biz artıq o səhifəni bağlamalıyıq, kitabın o səhifəsini bağlamalıyıq və gələcəyə baxmalıyıq. Nikbinliyə digər səbəb olan amil odur ki, bizim qonşularımız da bizim fikirlərimizi bölüşür və regionun gələcək inkişafı ilə bağlı, inteqrasiya layihələrinin icrası ilə bağlı bizim aramızda fikir ayrılığı yoxdur. Mən deyə bilərəm ki, Türkiyə, Rusiya, İran rəhbərləri ilə bu məsələ ilə bağlı mənim bir çox söhbətlərim olub və Xarici İşlər Nazirləri səviyyəsində, Baş Nazirlərin müavinləri səviyyəsində məsləhətləşmələr, təmaslar olub və biz faktiki olaraq tam yekdil fikir sərgiləyirik ki, biz bu imkandan maksimum səmərə ilə istifadə etməliyik, çünki post-müxaribə dövrü doğrudan da yeni imkanlar açır. Əməkdaşlıq üçün, qarşılıqlı ticarət üçün, kommunikasiyaların açılması üçün, yeni nəqliyyat dəhlizlərinin yaradılması üçün çox unikal imkanlar yaradır. Təkcə
Zengezur dəhlizinə əgər biz fikir versək, görərik ki, bu təkcə Rusiya, Azərbaycan, Türkiyə, İran, Ermənistan maraqlarına cavab vermir. Bu, qonşu ölkələrin maraqlarına da cavab verir. Yəni, Avrasiyanın yeni bir nəqliyyat damarı açıla bilər. Və əgər bu müsbət meyillər üstünlük təşkil edərsə, əlbəttə ki, hər bir icra edilən layihə özündən sonra digər layihəni də gətirib çıxaracaq. Mən burada bizim enerji sektorundakı fəaliyyətimizə istinad edə bilərəm, misal gətirə bilərəm. Biz birinci addımı atanda bəlkə də təsəvvür etmirdik ki, bugün biz nə qədər böyük layihələr icra edəcəyik. Birinci neft kəməri Azərbaycanı, Xəzər dənizini Qara dənizlə birləşdirən 99-cu ildə istismara verilən Bakı-Supsa kəməri görün nəyə gətirib çıxardı. Ondan sonra neçə layihə icra edildi. Həm sərmayə qoyuluşu, yeni kəşfiyyatlar, eyni zamanda Cənub qaz dəhlizi, artıq 7 ölkə birləşdi bu layihənin icrası ilə bağlı olan məsələlərdə və indi bu özlüyündə yeni bir əməkdaşlıq formatı yaradır. Eyni mənzərəni biz burada da görə bilərik. Ancaq bir şərtlə ki, burada hər hansı bir gizli məqamlar, fikirlər olmasın. Səmiyyət olsa, qarşılıqlı inam olsa və maraqların bölgüsü. Çünki bütün ölkələrin maraqları təmin edilməlidir. Məqs o təqdirdə bu vəziyyətdən biz maksimum səmərələ istifadə edə bilərik. Bir də demək istəyirəm ki, Azərbaycan, Türkiyə, Rusiya, İran, mənim bu ölkələrin dövlət başçıları ilə görüşlərim və fikir mübadiləsi demək əsas verir ki, biz bir mövqedəyik. Ermənistan sözdə hələ ki bu mövqedədir. Çünki gedən məsləhətləşmələrdə bəzi fikirlər ortalığa atır ki, o fikirlər qəbul edilən fikirlər deyil. Ona görə Ermənistanda da əgər bu məsələ ilə bağlı eyni yanaşma olarsa, onda əlbəttə ki, Ermənistan da gedən proseslərin tərkib hissəsi ola bilər. Yox olmasa, onsuz da biz planlaşdırdığımız məsələləri həll edəcəyik. Heç kim bizi dayandıra bilməz, çünki yaxın tarix də göstərir, nəyi hədəfləmişiksə, ona da çatmışıq. Sadəcə olaraq, Ermənistan növbəti dəfə bu tarixi şansı itirə bilər. Necə ki, 90-cı illərdə itirib, inanmayıb ki, biz bütün layihələri icra edəcəyik, onlar Ermənistandan yan keçəcək, Ermənistan bir quruş da mənfəət görməyəcək. İndi də əgər belə fikirdədilərsə, yenə də eyni aqibətlə üzləşəcəklər. Biz əməkdaşlığa hazırıq və hesab edirik ki, bu əməkdaşlıq bax, bölgədə uzun müddətli sülhün əsas təminatçısı ola bilər. GJ Information Agency, Japan. Yaponiyanın xəbər agentliyi. Merhaba Cumhurbaşkanım. Öncelikle ağırladığınız için çok teşekkürler ve tekrar başsağlığı dileklerimizi iletiyoruz. Bizim sorumuz Hocalı özelinde. Biliyorsunuz hani 30 sene önce orada birçok insan çok yakınlarını kaybettiler. Ve şu anda Azerbaycanlıların oraya geri dönüşü söz konusu. Fakat orada bir şekilde hayatta kalmayı başarabilenlerle konuştuğumuz zaman evet biz oraya geri dönmek istiyoruz ama orada Ermeni görmek istemiyoruz diyorlar. Orada size göre Ermeniler ve Azerbaycanlıların birlikte yaşamaları mümkün mü? Bu konuda ne gibi çalışmalar yapıyorsunuz? Teşekkürler. Mən müəyyən dərəcədə bu suala artıq cavabımı verdim. Mən hesab edirəm ki, bu mümkündür. Və Azərbaycanın əslində siyasəti də, mövqeyi də və xalqımızın düşüncələri də bu fikri təsdiqləyir. Biz əməkdaşlığa açıq olan ölkəyik və Azərbaycanda müxtəlif xalqların nümayəndələri əsrlər boyu yaşayır, bir ailə kimi yaşayır və Azərbaycanda heç vaxt dini, milli zəmində hər hansı bir qarşı durma olmamışdır, anlaşılmazlıq olmamışdır. Və ikinci Qarabağ müharibəsi bunu bir də göstərdi. Yəni, bütün xalqların nümayəndələri bir bayraq altında bir yumruq kimi birləşdi və bu qələbədə Azərbaycanda yaşayan hər bir xalqın öz
qiymətli və dəyərli payı var. O ki, qaldı ermənilərlə birgə yaşamağımıza gələcəkdə, mən bir də demək istəyirəm ki, müxtəlif ölkələrdə bu baş verir. O cümlədən Azərbaycanda. İndi bu yaxınlarda mənə verilən məlumata görə hətta bizim jurnalistlər Azərbaycanda yaşayan keçmiş Ermənistan Müdafiə Nazirinin bacısını da tapmışdılar. Baxın, Ermənistan Müdafiə Naziri 90-cı illərdə olub, hansı ki Azərbaycanlara qarşı soyqırımın törədilməsində iştirak edib. Onun doğmaca bacısı Azərbaycanda yaşayır. Bir söz ona deyən var, yoxdur. Bax, Azərbaycan xalqının əxlaqı budur. Mənəvi durumu budur. Və biz bundan sonra da buna hazırıq. Və mən tam əminəm ki, Qarabağın sülh məramlı missiyasının nəzarətində olan torpaqlara da Azərbaycanlılar qayıtmalıdırlar, qayıdacaqlar. Noyabrın 10-da imzalanmış bəyanatda bu göstərilir. Bəli, bu bir qədər zaman tələb edəcək və birgə səylər tələb edəcək, amma bu qaçılmazdır. O cümlədən Xocalıya da biz qayıdacağıq, başqa yolu yoxdur. Və Ermənistan tərəfi də bunu anlamalıdır. Süni əngəllər yaratmaq istəsə, ancaq özünə zərbə vurmuş olar. Eyni zamanda mən, bax, dediyiniz məsələni də yaxşı başa düşürəm. Müharibənin yaraları sağalmayıb. Xocalı yaraları heç vaxt sağalmayacaq. Biz heç vaxt Xocalı soyqırımını unutmayacaq. Həm qurbanların yaxınları, həm bütün Azərbaycan xalqı. Və müharibənin yaralarının sağalması üçün vaxt lazımdır. Bunu biz başa düşürük və burada heç kimi tələsdirmək istəmirik, heç kimi məcbur etmək istəmirik. Bizim birinci mərhələdə azad edilmiş torpaqlara vətəndaşlarımızın qayıtması dayanır. Bununla paralel olaraq, artıq bu suallara mən cavab verdim. Uzun müddətli sülhün təmin edilməsi və müharibə risklərinin sıfıra endirilməsi məsələləri dayanır. Və indi hal-hazırda müharibədən 4 ay keçməmiş artıq rəsmi şəxslər, Ermənistan-Azərbaycan rəsmi şəxsləri arasında təmaslar qurulur, görüşlər keçirilir, bəzən açıq formatda, bəzən indi qeyri-rəsmi formatda. Amma bu proses gedir və bu proses yəni müsbət istiqamətdə gedir. Ona görə burada bütün bu həssaslığı başa düşərək bir də demək istəyirəm ki, biz istədiyimizə tam nail olmaq üçün müdrik olmalıyıq və bütün addımları vaxtında atmalıyıq. Necə ki, ikinci Qarabağ müharibəsində vaxtında atılmış addımlar səmərəsini vermişdir. Telekanal Zvezda, Российская Федерация. Господин президент, я представляю медиахолдинг Звезда, России и медиахолдинг Большая Азия. Меня зовут Александр. Asiya media holdingini və Rusiyanın hərbi qüvvələrini Zvezda telekanalı təmsil edirəm. Siz dünyanın gözlərində unikal bir prezident yaratdınız. Siz Qarabağ müharibəsi zamanı 23 dəfə sülh haqqında bəyanat vermişdiniz, amma Ermənistan tərəfi bir dəfə də bunu etməmişdi. Siz Ermənistanla bir ölkə kimi, bir dövlət kimi münasibətlərinizi necə qurmağa planlaşdırırsınız? Və Media Holding Zvezdanın ikinci sualı Ermənistanın rəsmiləri tərəfindən, yəni ağır hərbi texnikanın, bura İskəndər E raketləri də daxildir, yəni istifadəsi haqqında müharibə zamanı çox qeyri-adi və təzadlı bəyanatlar olmuşdur. Bununla bağlı nə deyə bilərsiniz? Təbii ki, siz həm təhlükəsizlik, həm sülhə görə narahatsınız və keşiyində durmuşdurursunuz və sizcə belə
Ermənistan rəsmilərinin bəyanatları məsuliyyətsiz, təzadlı bəyanatlarda necə qiymətləndirirsiniz? Спасибо за такое пристальное внимание к событиям, которые происходили. Çox sağ olun belə. Sentyabr və noyabr aylarında olan hadisələrə fikir verdiyinizə görə təşəkkür edirəm. Əslində mən özüm saymamışdım Mosul haqqında neçə dəfə danışmışam, amma siz saymısınız. Təbii ki, rəqəm işim mənzi deyil. Çalışacağım, cavab verim suallarınıza. Doğrudan da mən Mosul haqqında çox bəyanat vermişdim və müharibənin ilk günündən bugün onu təkrar etmək istəyirəm ki, bizə bütün çoxmuş ailələrdən çıxma haqqında tarix verdiyi gündən dayanacaq və Ermənistan tərəfi mənim sözlərimə qulaq assaydı, bu dərəcədə onların məğlub olması alçaldıcı və qurbanların sayı bu qədər olmazdı. Eyni zamanda Ermənistan tərəfi hökuməti Prezident Putinin də sözlərinə qulaq asmamışdı. Mən bir daha onu təkrar etmək istəyirəm. O şəxsən demişdi ki, müharibə zamanı biz həmişə təmasdaydıq Prezident Putinlə və Ermənistanın baş naziri. Təbii ki, bizim nə birbaşa təmasımız nə olmayıb, nə də var, amma Prezident Putin vasitəsilə təbii ki, o da mən də bir-birimizə müxtəlif mesajlar göndərirdik. Mən yaxşı bilirəm və Prezident Putin də bunu deyir ki, Ermənistan baş naziri onun sözlərinə də qulaq asmamışdı və bu vəziyyəti elə çətinləşdirdi ki, o məcbur oldu haradasa qaranlıq bir otaqda kapitulyasiya altında imzalamaq. Yadınızdadırsa, o imzalanma, bəyanatın imzalanma mərasimində heç iştirak da etməmişdi. Qaranlıq otaqda onu imzalamağa məcbur olmuşdu. Və yenə də burada hər şey Ermənistan rəhbərliyinin hansı mövqe tutmağından, seçməsindən, hakimiyyətin hansı mövqe seçməsindən asılıdır. Bizim siyasətimiz aydındır. Həm müharibə zamanı, həm müharibədən sonra mən dəqiqliklə onu deyirəm və bugün də onu deyirəm ki, biz sülhə yönəlmişik, məqsədimiz sülhdür, bizə müharibə lazım deyildir, bu məcburi bir vasitə idi, tədbir idi və o tədbir çox uzun sürən, 30 il ərzində sürən, faydasız, səmərəsiz vasitədən daha səmərəli idi və yaxşı idi. Və ona görə də hər şey Ermənistan rəhbərinin reallıqları düzgün qiymətləndirilməsindən, düzgün bundan nəticə çıxartmasından asılıdır və revanşizm cəhdlərini istisna etməkdir və hər şeyə biz diqqətlə baxacaq, izləyəcək və biz vəziyyəti həm işğal olunmuş ərazilərdə də izləyirdik və Ermənistan ərazilərində də orada olan hərəkətlərə nəzər yetirirdi, izləyirdi, eyni zamanda olan raketlərin, uzun məsafəli raketlərin hərəkətlərinə də diqqətlə yetirdi. Ona görə də Ermənistan rəhbərinə məsləhət görərdim ki, hilələrdən əl çəksin, aldatmağa çalışmasın. Əgər Ermənistan tərəfindən belə yanaşma davam etsə, biz münasibətlərimizi təmaslarımızın gücləndirilməsi istiqamətində yenə də işlərimizi davam etdirəcək və istədiyimiz kimi hər şey getsə, biz istisna etmirik ki, müəyyən bir mərhələdə hətta sülh sazişi də imzalaya bilərik. Qalıq ki, de facto 10 noyabrın bəyannaməsi əslində elə sülh razılaşmasıdır əslində. Yəni, bir ölkə o bir ölkə üzərində qələbə qazananda bir ölkə, bir tərəf kapitulyasiya aktı imzalayır və 10 noyabrı imzalanmış sənəd bu Ermənistanın tam kapitulyasiyası aktıdır. Və ona görə də biz bu yolla getməyə hazırıq və Ermənistan baş nazirinin İskəndər raket kompleksi ilə bağlı olan bəyanatına gəldikdə o bizdə də müəyyən suallar doğurdu. Mən bununla bağlı
ironiyalı mesajlar vermek istemiyorum. Ona göre ki Rusya resmileri tarafından, parlament üzleri tarafından da müeyyən mühazeler olmuştu ekspertler tarafından da. Ki, yani raket 10% öz gücüyle partlayabilmez. Buna çok cəhd etməlisən ki, buna nail olasan. Ve biz İskender Erdin hərəkəti, raket kompleksinin hərəkətini görməmişdik ve bu bəyanat dünən səslənəndə biz bir daha maraqlandıq ki, baxaq, doğrudan mı bu baş vermişdi? Ama gördük ki, yox, bu olmamışdı. Və bu sadəcə olaraq növbəti onlar tərəfindən publik bir yalandır. Çox olmuşdu belə yalanlar və bugün Ermənistanda baş verən hansısa bir faciə komediya səhnəsini xatırladır bizə. Tragikomediyanı təsəvvür edin. Təyyarələri itir, bilmirlər təyyarələri haradadır. Bir istiqamətdə uçuş etmişdi, digəri istiqamətdə uçmuşdu, sonunda pilotlar gizləndilər, təyyarə itdi və oturub fikirləşirlər ki, kim onların sonra na выставке ADEX в Абу Даби ADEX sergisinde Abu Dhabi'de Ermənistan stendi heç vaxt olmadığı kimi tam təmiz bir eksponatlar da yox idi. Nə göstərsin? Lan hərbi istehsalı yoxdur axı. O biri tərəfdən isə nəyə görə meymunluq eləmək və belə özünü rüsva etmək bütün dünyada. Və Ermənistan stendində abadanlıq yerinə müəyyən kitablar yerləşdirilmişdir. Bu bir rüsvaçılıq. Sonra demişlər ki, İskəndər raketi atılmışdır. Bəs hara atılmışdır? Və demişlər ki, 10% gücü ilə partlamışdır. Necə partlamışdır 10%? Bu bir anekdotdur. Və bu tragikomediya bugün Ermənistanda baş verənləri xarakterizə edir. Onlar SCAT.U raketlərini yaşayış məntəqələrinə buraxmışdılar. Məqsədli şəkildə yatan Gəncə şəhəri üzərinə atmışdılar. Bu izlənilmişdi və biz təbii ki, bu məlumatı birbaşa olaraq Rusiya tərəfinə çatdırmışdıq və mən Prezident Putin ilə danışanda bu haqda demişdim və Rusiya tərəfini çağırmışdım ki, Ermənistan tərəfini çağırsın bu hərəkətlərdən çəkinsin, əks halda bizim qarşımızda başqa seçimimiz olmayacaq, onların şəhərlərini bombalayacağıq və hər şey hədəfdə idi. Bizim raketlərimiz rahatlıqla Yerevanı tuta bilər. Tək Naxçıvan Muxtar Respublikası Respublikasından yox, digər rayonlardan da Yerevanı tuta bilər və bunu biz istənilən vaxtda nümayiş etdirə bilərik. Ona görə də biz Rusiya tərəfinə çağırdıq ki, onlar dəlirləmiş Ermənistan rəhbərliyini çağırsın ki, hansılar ki, bütün qırmızı xətləri keçmişdir, çağırsın ki, vəziyyəti ayıq başla təhlil etsinlər. Əks halda tədbirlər görəcək. Və mən düşünürəm ki, Rusiya tərəfinin bu onlara olan təsiri özünü doğrultdu. Ona görə ki, son Gəncəyə olan bu həmlələrdən sonra belə həmlələr daha olmamışdı. Ondan sonra onlar müntəzəm olaraq, söz gəlmiş ki, ondan sonra artilleriyyə minadotlarla bizim şəhərlərimizi daimi olaraq bombalayırdılar. Və Tərtərə 18-ci bomba düşmüşdü. Bundan başqa dəfnə mərasimində də bomba atmışdılar. Yəni, maksimum dərəcədə çalışırdılar dinc əhaliyə ziyan vursunlar. Bu, mənə gəlir ki, güçsüzlüyün, zəifliyin və döyüş meydanında məğlubiyyətin bir göstəricidir. Düşünürlər ki, bununla bizi saxlayacaqlar. Mən deyirdim ki, öz yaxınlarını itirən şəxslər qan içində yenə də deyirdilər ki, irəli dayanmayın. Bəlkə, nə etmək olar? Hansı çəkindirici mexanizmlər ola bilər? Nə etmək olar? Mən söz gəlmişkən, bu haqda Rusiya rəhbərinə bu haqda məlumat vermişdi. O vaxt nə vaxt ki, Ermənistana bu İskəndər raketləri verildi. Mən onlara demişdim ki, bu düzgün addım deyil. Bu addım yonda sabitliyin gücləndirilməsi üçün, möhkəmləndirilməsi üçün atılan bir addım deyil. Bu bizi heç nədən çəkindirə bilməyəcək. Və öz gəlmişkən, müharibə zamanı da mən deyildim və Rusiya tərəfinə təklif edirdim ki, İskəndəri qaytarsın yerinə.
demişəm. Və bugünə kimi eyni fikirdəyəm ki, yeganə belə faciəvi regionda hadisələrin davamının qarşısını alan həmin raketlərin qaytarılması olardı. Və onlara daha bundan sonra pulsuz silah verməmək. Mən bu haqda daimi deyirəm. Təəssüf ki, bu baş verir. Baş verirdi. Və müharibədən sonra yaxşı ki, bu yoxdur. Buna biz müsbət baxırıq. Bu yaxınlarda Ermənistan prezidenti və deyəsən, səhv eləməsə Ermənistandakı Rusiyanın səfiri demişdi ki, Rusiya Ermənistan ordusunun müasirləşdirilməsində iştirak edəcək. Nəyə görə? Hansı məqsədlə? Mən gəl ki, kifayət qədər ağla batan bir sualdır, düzdür mü? Sizin kanal vasitəsilə birbaşa efirlə müraciət edirəm, soruşuram ki, nəyə görə? Bunda elə bir ehtiyac yoxdur. Bizə uzun müddətli misal sülh lazımdırsa, onda məsuliyyətsiz insanın əllərində belə dağıdıcı vasitələr olmamalıdır. O ölkədə ki, xaos var. Harada ki, ordu rəhbərliyə tabi olmur. O ölkədə harada ki, ya çevriliş baş verib, ya verilməyib. Bu hərbi çevriliş ya baş verib, ya yox. Ya hərbi çevriliş başa çatdırırlar, ya da yox. Bu da bir tragediyadır. Bu mikrofonlarla, gecə palatkalarla, küçələrdə yəsiz insanların ora-bura getməsi. Bu bir rüsvayçılıqdır axı. Bütün dünya olan üzərində gülür. Onlara gülür. Həm rəhbərliyinə, həm hakimiyyətinə, həm də müxalifətə gülür. Yəni, belə insanlara, belə hakimiyyətə heç dağıdıcı, təhlükəli silah vermək olarmı? Mən indi sizə gördünüz, dedim, nə etmək lazımdır ki, heç kim təhlükə altına düşməsin. Rusiya Federasiyası növbəti illərdə hərbi texniki əməkdaşlığa gəldikdə, bu planlı şəkildə aparılır. Bu məsələni biz Rusiya rəhbərliyi ilə də müharibə əməliyyatları bitəndən sonra müzakirə etmişik. Əlbəttə ki, Rusiyada olan bütün resurslar, hərbi resurslar təbii ki, müharibədən sonra bitmişdi və təbii ki, onları yenidən doldurmaq lazımdır. Təbii ki, müharibədən əvvəl olduğu və səviyyə qədər. Bizdə əsas hərbi texnikamız Rusiya istehsalı texnikalardır və Ermənistanla fərqi olaraq biz heç vaxt şikayət etməmişik. Ona görə ki, belə bir ehtiyac da olmuyor Rusiya Federasiyasının hərbi texnikasına görə şikayət edir. Ona görə ki, bu dünyada çox göstəricilərə görə ən yaxşı texnikalardan biridir. Amma sadəcə olaraq düzgün əllərdə olmalıdır ki, sonra yalandan iqtiham etməyəsən ki, sonra bu da Ermənistanda hərbi siyasi böhrana gətirib çatmasın. Böyük Britaniyadan olan jurnalistə sual verilir. Hocalın üzərindən 29 il geçdi və Azərbaycan bir savaş kazandı. Yabancı askerler 29 il sonrası için Azərbaycanın Qarabağ hedefi nə? Yabancı askerlerin o zaman da hala bölgədə gözləmci olaraq qalacağını düşünüyor musunuz? Bu ihtimal var mı, yok mu? Teşekkürler. Biz hədəfə ulaşdıq. Bizim hədəfimiz torpaq bütövlüyümüzü bərpa edilməsi idi. Buna nail olduq və hərbi qələbə qazandıq. Bu torpaqları danışıqlar, müzakirə yolu ilə yox, hərbi yolla azad etdik, döyüşərək, qan tökərək, şəhidlər verərək və ədaləti bərpa etdik. Şəhidlərimizin qanını aldıq, düşməndən intiqamımızı döyüş meydanında aldıq. Yabancı əskərlərə gəldikdə onların Azərbaycan ərazisində fəaliyyət göstərməsi müvəqqəti xarakter daşıyır, keçici xarakter daşıyır. Bu əskərlər xüsusi missiya icra edirlər. Bu, hərbi baza, yəni hərbi üs anlamına gəlmir. Rusiyanın barışçıl qüvvələr burada sülh məramlı missiyasını icra edirlər. Və hesab edirəm ki, müvəffəqiyyətlə icra edirlər. Hərdən bir ara sıra müəyyən problemlər üzə çıxır, bəzi sorunlar yaşanır, amma genelliklə Rusiya sülh məramlı qüvvələrinin, barışçı qüvvələrinin fəaliyyəti qənaətbəxş hesab oluna bilər. Onların burada fəaliyyəti 5 il müddətinə nəzərdə tutulur. Əgər 5 ildən sonra Azərbaycan bu məsələ ilə fərqli fikir
sərgiləsə, əlbəttə ki, onların da fəaliyyətinə son veriləcəkdir. Eyni zamanda, artıq bu barədə mən öz fikirlərimi bildirdim, Türkiyə-Rusiya birgə monitoring mərkəzinin fəaliyyətə keçməsi də çox önəmli addımdır. Bu, bölgəmizin istiqrarını, sabitliyini qorumaq üçün önəmli faktordur. Və onu da bildirməliyəm ki, bəzən dünyada, eyni zamanda Azərbaycanda Rusiya sülhməramlı missiyasının fəaliyyəti ilə bağlı o qədər də dəqiq olmayan fərziyyələr irəli sürülür. Onların bugün Azərbaycan ərazisində olması eyni zamanda azad edilmiş torpaqlara Azərbaycan əhalisinin qayıtması üçün də müsbət rol oynayacaq. Çünki Ermənistanın diversiya qrupunun azad edilmiş torpaqlara göndərilməsi bunu göstərir. Ona görə onların fəaliyyəti hesab edirəm ki, müsbətdir və bu fəaliyyət əminəm ki, belə də davam edəcək. Amma yenə də Azərbaycan ərazisində hər hansı bir başqa yabancı qüvvələrinin yerləşməsi söz konusu deyil. Следующий вопрос телеканал РБК Российской Федерации. Русия каналы РБК-дан növbəti sual. Господин президент, здравствуйте, приветствую вас. Жанап президент, салам, Артём Потемин, РБК каналы, салам Хәм insanlar, хәм Qarabağ haqqında olacaq sualım. Əgər 3 tərəfli sazişin imzalanmasından sonra olan xəritəyə baxsaq, görərik ki, şərti olaraq Ermənistan gücləri tərəfindən nəzarət altında olan torpaqlar tam Azərbaycan qüvvələri tərəfindən mühasirədədir, belə deyək. Yalnız bir Laçın dəhlizi vasitəsilə Ermənistan vətəndaşları Xankəndi, Stepanakert gedə bilirlər və sonra digər bir səbəblə. Bəliklə, Dağlıq Qarabağ ərazilərini götürsək, gələcəkdə orada hərəkət necə təşkil olunacaq, bu dəhliz vasitəsilə hərəkət necə təşkil olunacaq, pasportlar yoxlanacaqmı, yoxsa necə Qarabağ ermənilər oradan keçmək istəsələr necə baş verəcəkdir? Ümumiyyətlə, prinsip cəhətcə, siz bu insanları necə özünüzə inteqrasiya etməyə planlaşdırırsınız? Onlarla münasibətləri necə qurmağa planlaşdırırsınız? Məsələn, bu yaxınlarda Şuşada kilsədə oldunuz və ola bilər ki, elə vəziyyət yarandı ki, Qarabağ ermənilərdən kimsə həmin o Şuşada olan kilsəyə gəlmək istədilər, ibadət etmək istədilər. Yəni, adi həyata, gündəli həyata aid olan məsələlər necə tənzimlənəcəkdir? Məsələn, insanlarla görüşəndə bəzilər bizə deyilər ki, narazıdırlar bu qalibiyyətlə bağlı və Xankəndidən, digər şəhərlərdən də insanlar bəzən narazıçılıq bildirir. Yəni, vəziyyət necə bu formalaşacaq gələcəkdə? Ümumiyyətlə, necə quracaqsınız bu münasibətləri? Bu vəziyyət necə formalaşacaq gələcəkdə? Bu haqda fikrinizi söyləyərdiniz. Çox sağ olun, təşəkkür edirəm. Спасибо. Что касается ситуации, которая существует сейчас, вы ее очень правильно. İndiki mövcud vəziyyəti götürsək, çox düzgün onu təsvir etdiniz. Azərbaycan öz ərazilərin böyük hissəsini hərbi yolla və sülh yolu ilə qaytarmışdı və bizim indi əsas məqsədimiz həmin ərazilərin bərpa edilməsidir, sabiq qaçqınların qaytarılmasıdır və həmin şəxslərin normal həyatın təmin edilməsidir. Hər şeyi mərhələ-mərhələ etmək lazımdır. Hər şey vəziyyətdən asılıdır. Bu strateji planlardan asılıdır. Biz torpaqlarımızın azad edilməsi yolla illərdir ki, gedirdik və danışıqlar dövrü haqqında danışsaq, mənim iştirak etdiyim danışsaq, müxtəlif mərhələlər olmuşdu. Elə vaxtlar olub ki, ümidlərimiz çox böyükdür. Elə bilirdik ki, bax, indi biz artıq bu prinsipləri tam razılaşdıracaq, amma olmamışdır. Ermənistan tərəfindən çox bu məsələ tərif olunur, spekulasiyalar var bu ətrafındakı nələr
razılaştırılmalıydı, neler olmamalıydı. Mesela indi istemiyorum bu Ermenistan'da olan kaynar gazana əlavə olarak odun atın. Ama onu da deyim ki, heç vaxt Azərbaycan Respublikasının ərazi bütövlüyü bir sual konusu deyil, məsələsi deyil. Bu həmişə prinsipal bir məsələ kimi olubdur. Mən bu haqda həm Ermənistan rəhbərliyinə demişəm, kimlərlə danışıqlar aparırdım və eyni zamanda ATƏT-in Minsk qrupu üzvlərinə də deyildim. Azərbaycanın bütün ərazilərinin qaytarılması mənim prinsipial bölgəyimdir. Danışıqlar nəyə görə gedirdi? Ona görə ki, Ermənistan tərəfi bununla sadəcə olaraq razılaşırdılar. Vəssalam, ona görə də danışıqlar prosesi gedirdi. Ondan əvvəlki iki prezident də bununla razılaşırdı. İndiki rəhbərə gəldikdə söz deməkdən çəkilir. Ona görə ki, hələ hər şey çox yenidir. Nəyə görə? Onlara görə ki, çox yalan söylüyordu. Sözləri əməllərlə üst-üstə düşmürdü. Və artıq görəndə ki, tunelin sonunda bir işıq görünür, dərhal təxribatlara yol əl atırdılar. Və bu çox tez-tez baş verirdi. 2000-ci illərin əvvəllərində, 2014-cü ildə, belə görəndə ki, nəysə imkan var vəziyyəti həll etməyə, yenə də təxribatlara yol atırdılar. Və yaxşı bir misal, bu bizim mövqeylər yanından keçən hərbi vertolyotu idi, vurulmuş vertolyotu. Hamı deyirdi ki, tərəfi hücum etdi, amma belə deyildi, bu təlim vertolyotu deyildi, hərbi helikopter idi. Sonra digər proseslər başladı. Aprel müharibəsi və bugün Ermənistan prezidenti səhvçəndə ki, müharibədə qalib gəldi. Çox maraqlı, orijinal bir qalibiyyətdir. Biz Akoplarda olanda, bayramımızı qaldıranda və Ağdərə, Cəbrail və Füzuli rayonların ərazilərindən onları çıxardığında böyük mərcanlı götürdük və elə uduzduq biz. Çox maraqlıdır. Və yəni, bu Ermənistanın stenografiyasının bir nümunəsidir, onların mifoloji xulyalar nümunəsidir. Bunların hamısı bu vəziyyətə gətirib çıxartmışdır. 2006-cı ildə ağzından vurduq onları və ondan sonra bizə müəyyən vədlər verilmişdi. Söz gəlmişkən deyə bilərəm, bizə vəd vermişdilər ki, bütün ərazilərdən çıxıb gedəcəklər. Bunu şəxsən Sarkisyan vermişdi, bu vədləri. Bu vədləri o Rusiyada görüşdə vermişdi. O iki həftə istəmişdi ki, vaxt istəmişdi ki, aprel, həmin aprel məğubiyyətindən sonraki bütün əraziləri boşalacaq. Və nəyə görə o soram, o Oqanyan Ermənistan müdafiə nazirini işdən çıxartdı. O Şuşadan son məqamda qaçmışdı. Ora gəlmişdi ki, oranı müdafiə etsin. O bizim o torpaqlarda doğulmuşdu axı. Nəyə görə qaçdı? Nəyə görə müdafiə etmədi? İndi mitinglərdə bizlə bərabər qazanmağa çalışır. Bilməm nəyə görə. Sarkisyan onu hərbi 16-cı ilin aprel ayında hərbi qalibiyyətə görə işdə çıxartdı. Eyni zamanda vaxt verilmişdi, müddətlər verilmişdi, o iki həftə istəmişdi. O mənim və Prezident Putinin iştirakı ilə olmuşdu, iki həftə istəmişdi. Ondan sonra, bilməm, ya özü nəyəsə təşkil etdi, yaxud da, bilməm, o polis məntəqəsinin zəbdi ilə davam etdi prosesi. Sonra dedi ki, indi daha eləyə bilmirəm, vəziyyət pisləşib, terrorçular var, terrorçularla məşğul olmalıyam. Belə uzatdılar, uzatdılar və 18-ci ilə qədər uzada bildilər. Ondan sonra ona görə də heç bir şey həll olunma bilmirdi və artıq özümüz bunu həll edəndən sonra bir daha demək istəyirəm ki, bizim gələcəklə bağlı dəqiq mövqeyimiz var. Biz bugün gələcək haqqında düşünməliyik və bugün inteqrasiya haqqında danışanda biz istənilən İnteqrasiya formasına hazırıq və bugün Rusiya sübhərabların yerləşdiyi yerə gəldikdə o ərazilərdə o qədər də çox adam yaşamır. Ki, bir daha onu deyim ki, sizə rəqəmlər fərqlənməsin. Nə
ne kadar insan yaşayırlar. Mesela müharibədən qabaq uzaq başı 60 min nəfər yaşayırlar. Və biz bu rəqəmləri havadan götürməmişik ki, bu nəzarətindən olan PEK nəzarəti, Azərbaycan PEK nəzarətindən aldığımız məlumatlarla objektiv müşahidə nəticəsində əldə etdiyimiz bir rəqəmlərdir və bizim üçün bu Dağlıq Qarabağ məsələsi onu göstərir ki, həmişə birinci növbəli məsələ idi. Və Azərbaycan kimi dövlət sizcə əməliyyat, kəşfiyyat tədbirlərini sizcə görməyə bilərdimi ki, bilməsin orada nələr baş verir? Və biz həm o vaxtlar bilirdik, müharibədən əvvəl də, müharibə zamanında bugün də bilirdik nələr baş verir. Və bu bizə əlbəttə ki, müharibə zamanında kömək edirdi və bugün də kömək edirdi. Ona görə də bugün anlaşılmayan xaricilərin Dağlıq Qarabağa Rusiya sülh məramları tərəfindən anlaşılmayan gizli buraxılması baş verəndə bu bizdə doğrudan da qeyri-müəyyənlik yaradır. Anlaya bilmirik bunu. Ona ki, Rusiya tərəfi ilə biz razılığa gəlmişik ki, xaricilər ola yalnız bizim razılığımızla keçə bilər və bu razılaşma pozulur indi. Daha indi artığını demək istəmirəm. Ona görə ki, sonra bunu yerdən şərh etmək lazım olacaq. Nəyə görə bunu biz deyirik? Biz demək olar ki, soy adları ilə bilirik kimlər bura gəlir, gedir. Ona görə də bugün bütün bu imkanlar hesabına biz hər şeyi nəzarət altında saxlayırıq və saxlayacaq. Və inteqrasiya gəldikdə, əlbəttə ki, biz hazırıq, müxtəlif variantları təklif etməyə hazırıq. Məsələn, biz bilirik ki, bugün su ehtiyatlarının idarə olunması məsələləri ətrafında diskusiyalar gedir. Nəyə görə bu məsələlər bugünə kimi bu illər ərzində həll olmamışdır? Nəyə görə bizim ərazimə işğal olundan sonra sərsəng su anbarından bizə suyun qarşısını almışlar və qışda açırdılar ki, su bassın torpaqlarımızı, yayda da bağlayırdılar ki, kəndçilərimiz öz ərazilərini suya bilməsin. Və bugün biz su qovuşan su anbarını qaytarandan sonra indi vəziyyət tam dəyişir. Bəli, indi onlar bizdən xahiş edir. Suallar çox da olacaq da və burada enerji təhlükəsliyi məsələləri var və ümumiyyətlə, Xankəndini və digər əraziləri, haldakı Ermənistan əhalisi yaşayır. Onların inteqrasiyası qaçılmaz bir prosesdir. Bunu anlamaq lazımdır. Bunun tarixi perspektivini anlamaq lazımdır. Söz gəlmişkən, mən bu haqda müharibədən əvvəl də danışmışam və Ermənistan rəhbərliyi o vaxt güclərin balansını həm hərbi, həm iqtisadi, həm demografik güclərin balansını düzgün, ayıq başla qiymətləndirsəydilər, düzgün qərar verərdilər. Amma bizim gücümüz bundan daha çox, daha da güclənəcəkdir. Həm əhali baxımından güclə möhkəmlənəcəkdir. Amma Ermənistan əməkdaşlıq etməsə, yalnız zəifləyəcəkdir. Yəni, objektiv olaraq başqa yolu yoxdur. Əməkdaşlıq Azərbaycanla, Türkiyə ilə əməkdaşlıq etməsələr, ehtiyat, yəni gələcəkləri yoxdur. Necə bir böyük kisədə yaşayırdılar, bu heç kisə də deyil, kiçik bir portmonedə yaşayırlar və yaşayacaqlar da belə. Və onlar indi artsaq dövlət haqqında danışırlar. Belə dövlət nə olmayıb, nə var, nə olmayacaq. Bu, ağılsız fikirləri uzaqlaşmaq lazımdır. Azərbaycan vətəndaşları kimi normal yaşamaqlar. Biz onlara beyinləri yumuş Azərbaycan vətəndaşları. Orada o hərbçilər onların beyinlərini yublar. Özləri orada qalmayıb, yaşamayıb, yaşamırlar. Müharibə zamanında qalmamışlar, qaçdılar. Həm Sarkisyan, həm Koçaryan, həm Aganyan. Hani onların üzərlərinə yapışdırdıqları, taxtıqları, uşaqları, qatilləri, Xocalı əhalisinin qatilləri, o qəhrəman medallarını taxanlar. Elə geçsinlər indi Şuşada, olaf etsinlər də kimlərsə, burunlarını soxsunlar ola, görək, qaçıb gedə biləcəklər oradan.
Beni siz bu insanlara muhalif etmeye başlayın. Aynı zamanda Azerbaycan fobiyasının kurbanları, Azerbaycanlılara karşı olan propagandanın kurbanlarını muhalif etmeye başlayın. En yakışı vaxt muhalif edin. Benim sözlerim deyip kimse deyip. Çok güzel sözlerdir. Vaxt vermeye lazım ki yaralar sağalsın, anlaşma yaransın ki ermeniler başa düşsünler ki Azerbaycan'ın demonlaşma cəhdləri məsuldar deyil onlar üçün. Ve dini abidelere geldikdə biz olan hamısını koruyoruz, dövlətimiz koruyur. Bərpa edir. Biz müharibə zamanı restorasiyadan sonra Niç, Qəbələ rayonu Niç qəsəbəsində kilsəni açdıq və dini xristiyan abidələrinə, mədəni abidələrinə gəldikdə, yəni azad olmuş ərazilərdən söhbət gedir. Heç kim şübhə ilə yanaşmasın ki, onlar qorunacaq, müvafiqlə qorunacaq və Ermənistandan olan şəxslər Kəlbəcə rayonunda yerləşən Xudavəng qədim Alban kəsinə gələ bilərlər və Azərbaycan Udzin çıxması kimlərə ki, bu tarixən aiddir, gedə bilirlər və erməniləşdirməyə çalışan ermənilər də bura gedib ibadət edə bilirlər və gələcəkdə də bununla bağlı heç bir problem olmayacaqdır.